Salam əziz və hörmətli dostlar, xoş gördük. Bu günləri Sayın Məhəmməd Hüseyn Yahyayı cənabları ilə, yəni Azərbaycan Demokrat Firqəsi ilə ən son günümüz olacaqdı ki, canlı müsahibə aparırıq və sonra növbət yetişəcəkdi ki, onlardan nə deyirlər? Yazılı ya video şəklində sualları alaq. Gələn həftədə Əmir Mərdani cənabları ilə, yəni bu cümadan söyləşimiz başlayacaqdı və sonunda, yəni yetişəcəyik bu projənin sonuna və başlayacaq bunları kitab şəklində Allahın və millətimizin köməkliyi ilə bunları kitab şəklində hazırlayıb yaymağa başlayaq. Məncə bu bizim tariximizdə böyük etki buraxacaqdır və millətimiz bundan faydalanacaq. Ola bilər ki, dostlarımız bu partilərin düşüncələrini naqis görələr, zəif görələr, ya bəzi yerdə zəif, bəzi yerdə güclü görələr, o insanlarımızın düşüncəsinə, amma elə bu iki bir insan bu kitabı oxuya ya bu düşüncələrə qulaq asa və bu yerə yetişə deyə ki, bunlar zəifdirlər. Ya bunlar güclüdür, burada zəifdir, burada güclüdür. Bir qəzavət eləyə. Burada düşüncələr bir-biri ilə toqquşacaqdır. Bu toqquşmadan düşüncə çıxacaq ortaya. Yəni bir ideoloji çıxacaq, bir fəlsəfə çıxacaq, bir yol açılacaqdır. Bəlkə də bir yol, çox yollar açıldı. Yəni bu umutla umaram ki, belə bir yönə, yola gedək. Amma dostlar, buna da bir düşünək. Yəni, indi belə bir kitabı əgər istəyək, hər partiyə bir kitab çıxadaq ki, buna olmalıdır. 500 sualdır. Hər əslində, məsələn, bunlar bir səfə cavab versələr, eləyəcək 500 səfə. Əgər bəzi suallara 2 səfə, bəzisinə yarım səfə desələr, yenə də olacaq 500 səfə. Ya 750 səhifəyəcən qalxacaqdı. Yox, hərəsini elə bir, məsələn, yarım səhifə desələr, 250 səhifəyə belə kitab olacaqdı və bu özündüğünda qalim bir kitab olacaqdı. Əlbəttə, biraz edit eləmək olar, biraz bunların tikrarlarını götürsək, məsələn, bəzi dostlarımız 5 dəqiqə danışır, bunun 4 dəqiqəsi bəzən tikrar olur. Misalları tikrarlırlar, kəlmələri, cümlələri tikrarlırlar. Onları azaltmaq olacaqdır. Təbii ki, onlar azalacaqdır və az olacaq. Amma sonunda bu kitab bir neçə kitab olacaqdır. Və əgər biz istəyək bunu bir neçə dildə çıxadaq, yəni hər bir partiyinin kitabın ingiliscə çıxadaq ki, dünya, elm dünyasına geçsin, ərəbcə çıxadaq ki, ərəb dünyasına geçsin, xüsusən bizim bölgəmizdə çox önəmlidir və siyasi olaraq da Güney Azərbaycanlılara önəmlidir ərəb dünyası. Çünki hər halda ərəb dünyasının mənfəəti bundadır ki, Azərbaycanlıların siyasi partilərini tanıyələr, bilələr ki, bunlar İranla hansı İrana hansı baxışları vardı və bunların mənfəəti, yəni ərəblərin mənfəəti harada qurur? Ərəblərin mənfəəti nə ola bilər? Ərəblərin mənfəəti bu olar ki, zərərləri azalar. Məsələn, əgər Ərəbistan 500 milyard silah alacaqdı Amerikadan ki, İranın qabağında güclənə, eləyə bilə İranın qabağında özün qoruyə, ordusu gərək çox yekələ filan bölgə gedir dünya savaşına tərəf, heç olmasa bölgə savaşına tərəf gedir, çünki silah ambarına çevrilir. Bu, əslən, burada bir bölgədə İranla, Ərəbistanla, o birisi Ərəb məmləkətlər hamısı silah ambarına dönüşür. Kafidir ki, burada bir cırıqqa partlaya, bir cıvıllım ortaya çıxa, bu cıvıllım ortadan çıxmağa da həman bu bölgənin partlaması həman. Yəni, Xavərmiyanə, Orta Doğu dediğimiz yerə baxanda görürük ki, bir silah toplama müsabiqəsi var. Bu müsabiqənin sonunda dostlar, burada bu silahlar partlayacaq. Bu silahları almırlar ki, gedib Avropada savaşalar.
Bu silahları almırlar gidip Amerika'da savaşalar. Bu silahları almırlar gidip Çin'in yanında, Japon'da, orada, burada ya Okyanus'u yede savaşa. Bu silahları alırlar ki o bölgede patladılar. O bölgede bu silahların patlaması, yani milyonlar insanın ölmesi, dedercin düşmesi. Bu kitap Ərəblərə, Farslara, Türk dünyasına, Ərəb dünyasına, Fars dünyasına və Türk dünyasına deyir ki, İranda neçə güc var? Biri Pan-İranistlərdilər, biri Farslardılar, yəni Pan-İranistlər də Pan-İranistlərin içinə qoyaq. Biri Türklərdir, biri Ərəblərdir, biri Bəluçlardır, amma bunların hələ özləri bilərlər, amma Güney Azərbaycana və Türklərə baxanda İrana görə, hər kəs baxsa görəcək ki, bunlar məsələn iki dənə partisi var, federalçıdır, dörd ya beş partisi Həqqi Təyini Sərnəvişdir ki, bunlardan üçü danışmaq istəmir, ona görə biz onlara deyə bilmirik, onlar nə istəyirlər, amma iki parti Həqqi Təyini Sərnəvişdir və bir neçə parti də istiqlal istəyirlər. Və bunlar əslində İranı zəiflətmək istəyirlər. İranın zəiflətməyi, yəni bu bölgədə o silahların xunsa olması, yəni anbarlıqdan çıxması, yəni savaş ehtimalının aşağı gəlməsi. Ola bilər ki, savaş burada, orada millətlər arasında kiçik-kiçik olsun, amma Orta Doğuya yayılmaz. Ola bilər ki, məsələn, Allah göstərməsin, Kürdünən Türkün arasında, ya Kürdünən Lorun arasında, ya Kürdünən Ərəbin arasında, ya Ərəbinən bir ayrı millətin arasında, ya Bəluçunan bir ayrı millətin arasında, ya Farsınan bunların arasında bir kiçik müddətli az savaş çıxsın. Amma bu Orta Doğuya yayılmaz. Amma siz fikirləyin ki, əgər İran güclü qalırsa, bu savaşda məsələn, əgər ciddi bir savaş düşsəydi, Azərbaycan eləyə bilməsəydi, 44 gündə bu Ermənistanı yıxa. Fikirləyin ki, İran Ermənistanın köməyinə getsəydi, ya Fransa getsəydi silahlı, Türkiyə də getsəydi Azərbaycanın himayətinə, Pakistan o tərəfdən gəlsəydi Azərbaycanın himayətinə, bu tərəfdən Fransa gəlsəydi Ermənistanın himayətinə, o tərəfdən Türk dünyası gəlsə bu tərəfə, bu tərəfdən Ərəblərin birazı gələ, birazı gəlməyə, görün ki, bu bölgədə nə olar? İndi bu İran olsa görün nə olar? Yəni, orada Ermənistanınla Azərbaycanın misal vurduq. Amma görün, İran olsa ki, torpaq olaraq böyük bir yerdir və çoxlu içində millətlər var. Bu millətlər də bir-birindən qırılıblar, ayrıblar. Orada İran deyə bir millət ki, ortada bir şey olsun, yoxdur. Bu, çox hər halda bu kitablar, mənim siyasi görüşüm, mənim gələcək görüşüm budur ki, böyük rol oynaya bilər Ərəblərin akademiyasında, Ərəblərin düşüncə mərkəzlərində, düşüncə otaqlarında, strategik planning sistemlərində, Avropanın da elə bu cürsü, Amerikanın da bu cürsü, bu Long term strategic planning sistemlərdə uzun müddətli strateji proqram töküb, bərnamə töküb, onun üzündə davranmaqda Azərbaycan siyasi partilərin və düşüncələrin görmədim olmaz. Yəni, Azərbaycan siyasi partiləri bölgədə, Xavərmiyanə, Orta Doğu dediğimiz, Middle East dediğimiz yerdə Azərbaycan siyasi partiləri ya Türk siyasi partiləri önəmli rol və yerləri var. Rol oynurlar, yerləri var. Bunu siyasətdə görmədim olmaz. İstəyərsən İranda, hangi məmləkət? Dolaylı ya düz, istəyə İranda və bölgədə bir deyişim ola Azərbaycan siyasi, əleyküm səlam və xoş gördük dostlar. Siyasi iradə Azərbaycanı görmədim tuta bilməz. Amma indilikdə Azərbaycan siyasi partiləri görünmür. Akademiyədə görünmür, long term strategic planning sistemlərdə görünmür. Çünki bir dokument olalar, ciddi bir şey yoxdur ortada. Bizim öz millətimizin içində görünmür. Çünki
savadlı insanlarca gerek tanıyeler böyle bir referansla tanış değiller. Mesela bunun üstünde kitaplar bunu ciddi ortama getirebilirler. Türk dünyasında, İslam dünyasında, Arap dünyasında, Avrupa merkezlerinde, dünyada bu kitap eləyə bilər ki, yer açsın. Xüsusən Cəcər eləyə bilər bunun İngilis versiyonun Ərəbcəsin, Farsçasın və Türkçəsində çıxada bilər. Hər kitabdan 4 dana versiyon, yəni çıxsa, bu eləyə bilər ki, bizim səsimizi və dünya görüşümüzü dünya səviyyəsinə yetirsin. O bir tərəfdən özürsə olar, bir tərəfdə də partilər özləri güclənənlər. Yəni baxar görər ki, mən indi dünyada mətrəh olmağa gedirəm, amma filan yerdə zəifəm, filan yerdə naqislığım var, filan yerdə bu cürdür. Onun üstündə timlərini düzəldərlər, oturarlar, heç olmasa bunu apararlar. Eyni halda dedim, gələcəkdə da hər cürə İranda və bölgədə değişimə bir niru yaratmalıq, bir güc yaratmalıq, güc ortamı yaratmalıq. Özümüzü nəfər olaraq, insan olaraq güclü göstərməsək də, düşüncə olaraq güclü göstərməliyik. Yəni deməliyik ki, biz İranda bir gücük. Məsələn, türklər İranda 2 dənə partisi, 11, 12, 13 partisi var. 13 partidən əlbəttə Qəşqayı və Türkmənlər xaric. 13 partisi var. Bu 13 partinin ikisi federalist idi, qalanı istiqlalçı, ya haqqı təyini sərnəmişdir. Yəni İranın bütünlüğünü qəbul eləmirlər. Qutuldu getdi. İndilik daha hətta federallar belə deyirlər ki, bizim millətimizin haqqı var. Yəni ən deyirlər ki, yumuşaq federal Azərbaycan Demokrat Firqəsinin federalıdır. Ki, deyir, İran qalsın, biz istəmirik dağılsın. Cavab Məhəmməd Hüseyn Yahyayinin buyurduğunun əsasında İran qalsın, biz istəmirik dağılsın, belə planımız da yoxdur. Amma yenə də o sonunda, ən sonunda deyir ki, bizim millətimizin iradəsinə bağlı. Bizim millətimizin iradəsidir. Bəzi federalistlərdə, federal sistemlərdə, ki, Azərbaycanda 2 dənə partiya var, deyir ki, ağa, bizim əsas yolumuz İranı saxlamaq deyil, Azərbaycanın mənfəətini qorumaqdır. Buna Azərbaycan Demokrat Partisi belə inanır. Azərbaycan Demokrat Partisi, mən biraz uzun danışıram ki, qonağımız təşrif gətirsin. Eləyə bilək ki, bəhsimizi aparaq, umaram ki, tez gəlsinlər, eləyə bilək. Əlbəttə, bəzi onlar gedirlər, mən canlı ola ora, mənim səfəmdə səlam yazırlar, yəni hazırdırlar, amma mən oradan üçün canlı deyəm, oranı görə bilmirəm. Ora istəyəm gedəm, bura bağlanar. Onun üçün, əgər səsimi eşidirsiniz, Cənab Yahyayı, biz sizi gözlürük, canlının üstünə gəlməlisiniz. Orada tık eləyəcəksiniz üstündə, mənim əksimin ki orada yazıqdır canlı, onun üstündə vuracaqsınız, gələcəksiniz içəriyə ki, mən cənabınızı görə bilirim. Məsələn, Yunis bəy Şamili Azərbaycan Demokrat Partisi tərəfindən belə inanır ki, federalı biz İranı saxlamaq üçün istəmiruq. Biz Azərbaycanın mənafiyini qorumaq üçün istəyiruq. Və hətta deyirlər ki, əgər millətimiz istiqlala tərəf getsə, biz istiqlala müxalifət eləmirik. Yəni, dünya bunu görə bilməz. Deyər, 2 dənə parti var, bunun biri də hətta İranla müxalifdir, yəni. Amma o birisi biraz İrançıdır. Yəni, pan-İranistdir, yaxın bir düşünür. Ya, hətta demək olar, pan-İranistdir. Bəlkə özləri qəbul eləməyələr bu sözü. Amma içindən bu çıxır. Yəni, təhlildə o xətlərin yazılmamış xətlərə baxırıq da, xətlərin arasında ağ yeri oxuruq, yəni xətlərin arxasındakı düşüncəni oxuyanda belə gəlir ki, Azərbaycan Demokrat Firqəsi belə bir düşüncəyə malikdir və bu düşüncə istər istəməz mən kompüteri bağladım, bəlkə Canlı Yahyayı yaddan çıxadıbdır. Bugün qərarlıyı tez gəlsin. Mən kompüteri tazaşdan açım ki, Canlı Yahyayı dəvət eləyim gəlsin yadından çıxsa. Mən gözlürdüm, onlar məni çağırsınlar, amma mən buyurduqları vaxtdan fikrim biraz da tez gəlmişəm. Bəli. Canlı
Hər halda bu kitablar dostlar, məncə İranda da balansı vuracaq bir-birinə. Yəni İranda o təadül ki yaranıbdı, o təadülü də məncə dəyişdirəcəkdi. Və bizim özümüzə də xüsusən düşünür bu kəsimə, yəni öyrəncilər, onlar ki kitabla gəlcət elirlər, alver elirlər, bunlara çox böyük etki buraxacaqdı. Biz bunu Salam aleyküm. Ay dökür, biz sizi gözlürük canlı yayında. Oldu, tamam. Bəli, zahirən mən zəng eləməsəydim, qonağımız bilməyəcəkdi ki, gözlürəm mən onları. Tamam, bu məni indi biraz rahatlaşdım. Yəni, dünya üzərində güc mərkəzləri, hangi plan istəyələr, hangi bərnamə istəyələr tökələr İranın üstündə ki, İranın gələcəkdə neynəməlidir? Türk millətinin siyasi düşünürləri və siyasi davranışlarının mərkəzləri ki, partilərdə onlara diqqət eləyəcək. Biz dünənəcan Güney Azərbaycandan danışanda bireysəl danışırdıq, bireyləri görürdük. Hətta Avropada baxanda deyirdi, tamam, bu hizbinlə bilmirik ki, içəridə adamı var, yoxdur, nə qədərdir. Amma düşüncə olaraq bu günlərə düşüncələr ortaya çıxanda düşüncələrlə tərəfdirlər. Görürlər ki, məsələn, bu kitab nə olacaq, o kitab nə olacaq? Bu çox, yəni bu kitab bir insanları, partiləri düşünür, siyasi düşünürləri. Baxır şey olur ki, burada biz, ciddən deyirəm dostlar, biz burada bir dənə pan-İranisti təşkilat olsa, istəsə gəlsə, gətiririk, danışdırırıq yəni. Mən hazırəm, Azərbaycanlı pan-İranisti düşüncə olursa, parti olaraq, fərdi düşüncələri danışmırıq burada. Bəlkə bir gün olur, amma onu kitab eləmərik, yəni bəlkə olar. Dostlar bunu bəzən məndən soruşurlar ki, kitabı nə formatda yazaq ya təklifləri olur ki, kitablar nə formatda olsun. Dostlar, mən çoxlu formatları düşünürdüm. Bunlardan biri ki, dünyada yaxcı yeri alıbdı, Oriana Falaçının kitablarıdır, müsahibələridir, gözəldir. Bu formatı aparmaq olar. Yəni, kitablar elə müsahibə şəklində gedər bu calib olan özü və bizim də İran adlanan yerdə və Türk dünyası, Türk dünyasında bilmirəm əslində. Mənim savadım Türk dünyasında sıfırdır. Amma İran adlanan yerdə Oriana Falaçı xarici bir insandır. Ondan başqa belə bir düşüncə yazılmayıb bu günə qədər. Bu genişlikdə yazılmayıb. Bəlkə qısa yazılıbdır. Amma bu genişlikdə deyil və bu həcmdə şey deyirəm, bunda da deyil. Əleyküm səlam, əziz və hörmətli dostlar. Saygılarımızı, hörmətimizi qəbul edin. Bu, bir Oriana Falaçının metodunu düşürürəm. Bir də sual-cəvab və təhlil. Yəni, hətta düşünürəm ki, məsələn, mən orada yer alma deyiləm, məsələn. Düzdür, suallar mənim düşüncəmdir, bunlar, o zaman ki, bunu tartışırıq o üzümüzdə olan insanla, əslində bu düşüncələrimizi, mənim düşüncələrimlə tartışırıq. Yəni, onları ölçməyi mənim metrimlə ölçməyə çalışırıq, onlar ayrı metri çıxadırlar ortaya. Amma indi məsələn, bunu beləsi də eləmək olar ki, bir suala cavab veriblər, o sualın cavabın məsələn, o birisi partilərin cavabları ilə müqayisə eləmək olar. Ya ona bir analiz yazmaq olar. Bunu da düşünürəm ki, belə bir format da aparmaq olar. Görək ki, nə olacaqdır. Yəni, hələ feylən bunlar xam vəziyyətdə bu cürsü düşünürəm. Umaram ki, bunun sonu. Amma ən mühümü budur ki, burada böyük bir xəş gəlir qabaqda dostlar. Mən bilmirəm, məsələn, indi İranda versaq ya Azərbaycanda ya Türkiyədə versaq hər partinin kitabın
4 verjində çap eləsələr, hər əsindən 1000 dana çap eləsələr, yəni hər kitabdan 4000 dana çap olsa, bunun məsələn xərci nə qədər olar? Amma mən elə öz-özümə deyirəm ki, əleyküm səlam əziz və hörmətli dostlar, xoş gördük. Amma mən öz-özümə deyirəm ki, əgər bu 4 dana kitab çap ola hər hizbə, bu məsələn 8 dana parti olacaq. Görək ki, neçə partidən ibarətdir. Onu bir burada xidmətinizə salamun əleyküm, canlı Yahyayı xoş gördük. Təşrif gətirdiniz, mən sizi salam da yazdınız. Buradan cənabınızı çağırım. 1, 2, 3, 4, 5, 6, 7 dana partiyə cavab veribdi. Biri də yarımçılıq cavab veribdi. Umaram ki, o birisilər də gələrlər, qatılırlar. 7 parti cavab verəcək. Yəni, biri də gələn həftə, bu sabah yox, bir gündən başlayacaq yox. Cumadan başlayacaq o partiyə ilə danışmağa. Ərz edeyim xidmətlərizə ki, 7 dana kitab, hərəsindən 4 dana çap eləsək, 4 dana kitab çap eləsək, ingiliscə, ərəbcə, farsca və türkcə, görəcəksiniz ki, 28 cilt kitab eləyəcəkdir. Və böyük bir xərc, yəni hərəsindən mən 1000 dolar deyirəm ki, xərc qoysaq, 28 min dolar xərc elər. Məsələn, ən azı fikirə 1000 dolar tutar. 28 min dolar 28 min dolar böyük bir xərc olacaqdır və bu kitabları yaymaq üçün. Umaram ki, bunu tapa bilər. Yəni, indi burada mən əlbəttə bəzi partilər elam eləyiblər ki, özləri hazırdırlar kitabın çap xərcini verələr. Bu çox gözəl bir addımdır. Umaram ki, elə hamısı da belə olsun. Ya eləyə bilək bir sponsorlar tapaq ki, bu kitabları tapa eləyə bilək. Eləyə bilirik ki, sponsorlərin də adlarını yazaq kitabda. Yəni, bu heç də bizim üçün mülkül icad eləməz. Önəmli budur ki, siyasət dünyasında Güney Azərbaycan bir düşüncə və bir siyasi güc olaraq ortada görünsün. Döktür, Yahyayı cənabları nədən gələ bilmədilər? Mən daha bir dəfə çalışım ki, cənab Yahyayı cənabların çağırım, burada görürəm, tamam, tazaçdan çağırdım. Yahyayı cənabları təşrif gətirsinlər, sözümüzə başlayaq. Təşrif gətirdilər. Bəli. Görürəm, amma hələ feylən qaranlıqdır, canım Yahyayı. Mən də burada kameranı düzəldim ki, başımızın yarımçılıq görsənməsin. Bir dana pis təcrübəniz olubdur, geçəcək də bu haqda. Salam. Hər zat yaxşıdır, sağ olun. Ay Döktür, mən sizin bəzən dalıcdan güllə atıram, sizi vurmağa çalışıram, amma bilin ki, sizə iradətim yerindədir. Yəni, o partinin düşüncələri başqa, partinin düşüncələri başqa, onu nərd deyə bilirik. Amma cənabınızla dostluğumuz və iradətimiz yerindədir, onu ərz edinmək. Cənab, ən gözəli də budur. Biz mütəəssifanə ədəbiyyatımızda olsun, tariximizda olsun, siyasi fəaliyyətlərimizdə olsun, bundan qaçmışıq. Yəni, nəqd eləməkdən, intiqatdan elə bir qorxuruq. Əslində, belə olmamalıdır. İntiqat bizim yolumuzu açar. Bizə daha taza imkanlar sağlar. Xətalarımızı görürük. Bir insan xətasını görmədiyi sürəcə zaten düzətməyə də çalışmaz. Ona görə sizin nəqdləri, sizin mən çox-çox belə xoş qarşılayıram. Heç arzum budur ki, bu nəqd məsələsi bizim siyasi literaturumuzda yerləşdirin. Can Yahyayı, mən o zaman ki, başladım bu jurnalizmi oxumağa danışqaqda, özümlə bir qərar qoydum. Dedim ki, bundan büyüzə dostluq başqa, dostluqla nəqdin yerin ayrı qoyacaq. Bəli. Dost olsun, nəqd olsun. Məsələn, mən indi bəzi partilər burada gətirmişik, bəzilərin ki, amma vaqən deyirəm, yəni hər gündə, hər proqramın əvvəlində də, axirində deyirəm, kaç gəlsinlər, davam versinlər, kaç suallara cavab versinlər, göndərsinlər. Yəni, nəqdimiz yerində, amma düşmən olmamalıdır. Düşmən olmamalıdır. İxtilafımız vardı, mən məsələn, Haşım bəylə çox əxlaqi müşkülə dəydim.
Yani içimiz de birbirimize. Ama ben demirəm günah ondaydı. Aslen bunu demirəm. Günahı da aktarmıyorum. Biz tarçivədə işleyemedik. O tarçivəni ki mən yazmıştım işlemek. Mütəəssifanə onlar da mən də. İkimiz əl-ələ verdik, xarapladık bu şeyi. Ama bu dəlil bu deyil ki o düşüncəsi. Mümkündür mən onun düşüncəsinə xoşum gəlməyə. Ama o bir düşüncə daşır. Bəli. Mən sevəm sevməyən bir düşüncə daşır. O düşünceni tabii ki hürmetle karşılamalıyız ve düşünceni, yani düşmanlıkla düşünceni ayırmalıyız, dostluğla düşünceni ayırmalıyız, nəqdinle de düşünce insanın şəxsini ayırmalıyız. Bu şəxslərin, her ne olur olsun şəxs sözü ayrı bir şey, şəxsinin ikimiz yoxdur. Ama düşüncesi bizim araştırma ve vuruşma alanımızdır, təxəssüs alanımızdır. Çok da güzel, çok da güzel, təbrik edirəm sizi. Sağ olun. Ay düşdü. Ben umarım dostlar buradan kesmesinler. Təpik vurmamışam. Bir təpik vururum ama dostlar burası kesmesinler. Tamam. Her şey deyim ki, icazesinde ben bir kıssa buradan deyim. Çünkü mümkün de keseler dostlar. Umarım kesmesinler. Elbette bu günleri çalışmışam ki, çok sazman yafta farsa danışım. Bu aziz ve hürmetli dostlar, ben İnsaf Ali Hidayet. Bir daha selamlar ve iradetimi arz edirəm xidmət isə umaram keyfiniz sazdır. Mən Düşüncə Bağı adlı programı, Düşüncə programını aparıram. Biz bura bir proje tərif elədik. Bu projede dedik ki, Güney Azərbaycan ve İranda yaşayan Türk milletinin siyasi partilerin, liderlerin ya mənsubları dəvət edir, ya təşrif gətirsinlər bura. Ve burada o partinin, herkesin o nümayəndə, o partinin düşüncelerin, ideolojisin, fəlsəfəsin, geleceği ne görür, siyaseti de ne alınır, bazı kelimelerden ne düşünür, bunların düşünceleriyle tanış olur. Bu haqda sorular yazdık, 500'e yakın bu partilere gördük, bir tane de emekçilik çerçivesi yazdık, gönderdik ki bu şəraitde işleyeceğiz. Ve partilerin hamısından davet edildik gelsin. Bu partiler ki adlarını çekirəm indi, gelipler, cevap veripler, bazıları da gelmeyipler. Onları da adlarını çekirəm. Güney Azərbaycan İstiklal Partisi en başta Salih İldirim sözlüyü ya başlıkanlığı ilə gelipler. Tamam sorular o 500 soruya cevap veripler 11 cələsədə və her cələsədə biz 3 tane müsbət nümrə və 10 tane da mənfi nümrə veririk. Yani ədəbli olanda, məmul ədəbli olanda veririk 0, deyirik buna ərdəmli. 50% ədəbli olanda deyirik ki, ən ərdəmli, 100% ədəbli siyasi düşüncəsini danışanda və özgələrə işarə etməyəndə danışanda bunlara deyirik ki, milli ərdəmli. Bir de mənfi nömrə vardır. Hər kəs birinə mənfi sifət verirsə, nəqd edirsə, tohin edirsə, onu əskitmağa ya onları rəqib kimi vurum, yıxın bu proqramda gedirsə, onda mənfi nömrə veririk. Hər bir sifətə bir mənfi nömrə veririk. Bunu buradan ərz edeyim, sonra gecək. Salih bəy 5-də, yəni bunların üzrəm 10-da milli ərdəmli, 1-də Cünas TV-yə işarə elədikləri üçün 50 alıblar. Yəni, ən ərdəmli. Güney Azərbaycan Demokratik Türk Birliği Təşkilatı Başkanı Əjdər Bəycil söz vermişler, gəlsinlər, gəlmədilər. Hər günə 10 mənfi alıblar, üst üste 60 mənfi. Yunus Bəy Şamili Azərbaycan Demokrat Partisindən 6 gün gəlibdir. Bir gün Çehriqani cənablarının adını çəkdikləri üçün 50 alıblar. Qalan obrisi günlər hamısında 100 alıblar, yəni milli ərdəmli. Salih Kamirani cənabları Azərbaycan Mərkəz Partisi lideri olarak təşrif gətiriblər 5 gün. Hər 5 gün heç kəsə adını çəkmədən ən yuxarı unvanı alıblar. Milli ərdəmli unvanını kazanıblar. Eldar Bəy Qaradağlı cənabları Güney Azərbaycan Milli Qurtuluş Hərəkatı Təşkil Partisi olarak değişiblər adların. Güney Azərbaycan Milli Qurtuluş Partisi lideri olarak təşrif gətiriblər. Hər 6 günün 6-sında milli ərdəmli unvanın yəni ən üstün nişanı alıblar. Sonra başlayıblar göndərirlər. İndi 8-ci səslərin göndərmişdik ki edit olsun və videoya çevrilsin ki onu da yayıq. Məcid bəy Cavadid Qəralıcı gəlsin. Cavab Yahyayı burada öz iradımı hamıdan çox deyirəm.
Mən burada qərarlı əməkdaşlıq sualları göndərmişəm, amma əməkdaşlıq qurallarını göndərməmişəm. Çox doğru etiraz elədilər ki, mən bu əməkdaşlığı qəbul eləmədiyim üçün gəlmirəm. Və biraz da tez dedilər. Yəni 4-5 gündə tez dedikləri üçün onlara mənfi verə bilmirəm. Çünki təqsir məndədir. Bu qəbul eləməliyəm. Sonra onlar gəlmədiyi üçün Haşim bəy Bilgin cənablarını çağırdıq. Şünəy Azərbaycan liberal demokrat lideri olaraq gəldi. 2 gün aşağılı yuxalı dartışdıq. Çox xoş keçmədi. 3-cü gündə daha çəkdi çox aşağıya. Buna görə ki, o sistem davam verə bilməz iki insan arasında, iki düşüncə adamı arasında və siyasi düşüncə arasında belə bir şeyin getməsi topluma və özümüzün şəxsiyyətimizə zərər bilərdi. Mən kəsdim, onu qoymadım getsin. Günah bəlkə məndə idi. Günah axtarmırıq. Hər halda o qurallara uymadıq ikimiz də. Onun üçün 3-cü gündən sonra olmadı. Nömrə də vermədik. Getsin. Mahmud bəy Bilgincil mütəəssifanə gəlmədilər və hər gün 10 mənfi aldılar. Bundan belə ki, cərəyanda idilər və bildirə gələcəklər. Ondan sonra biz cənab Döşkür Məhəmməd Hüseyn Yəhyayini Azərbaycan Demokrat Firqəsi tərəfindən təşrif gətirdilər və bu günləri ən son günü, 6 gündür davam edirlər. Milli Ərdəmli hər gün alıblar, ən üstün nişanı alıblar. Bu gündə onu alsalar, deyirəm bəlkə ikinci təşkilat olacaqlar ki, Milli Ərdəmli unvanını alacaqlar. Cənab Yəhyayı xoş gördük. Siz buyurun, bir selamünaleyküm geldiğin əgər dostlarımız kəssələr buradan başlayaq. Teşekkür ederim Cenab-ı Hidayat. Ben de hem size hem bizi tamaşa edenlere hem bize dikkat çekenlere ve bize dikkat edenlerin hamısından teşekkür ederim ki böyle bir imkan bize sağladınız. Siz sağladınız ve onlar da bakırlar. Sağ olun. Teşekkür ederim. Var olun. Can Yahya, sizin sorulardan bir toku kalacaktı. Yani 80% falan kalacaktı. Özünüz gerek bunları vaxtınız evde iş yerində hər zamanki vaxt elədiniz, bunları video eləyəsiniz ya da ki yazasınız cavabların, göndərəsiniz. Bu gün deyərəm hardandır. Oradan o üzəsin cavabınız bunu görəcəksiniz. İnşallah əl-ələ verək kitablarında çıxadaq. Yəni bəlkə hazıram ki, bəlkə daha sonra bir neçə proqramda bunu qabağa aparaq. Çünki istər istəməz bu soruların arasında bəzi mövzular işlənir. Doğru. Ki, onlar da aydınlatıcıdır. Doğru. Yani onlar da yol göstericidir. Umarım hem sizin tarafından bir fırsatımız olsun. Umarım bir fırsat olsun. Fırsat astaraq ki belki bu işi qabağa aparaq. Umarım ki belə bir fırsat olsun. Amma umarım sizin partinin Azərbaycanda olan imkanlarından faydalanıb kitabları çap eləyə bilək. Acaba belə bir imkan ola bilər mi? Yani niye olmasın ki? Niye olmasın? Azərbaycanın en eski partisidir. Ən eski, bir ildə milli hükumət qurub. Ona görə mən Azərbaycanda bu Azərbaycan demokrat, Fırqəyi demokrat Azərbaycanın Azərbaycanda payqağı olduğuna inanırım. Azərbaycanda xalq tərəfindən bənimsənmiş bir təşkilatdır. Gözəl. İcazəsizlə suallar başlayıq. Vətənə getiririk. Geç, əlil yadınızda olsa iki proqram öncə vətənə görə bir 5 sual soruşmuşdum. Amma bu günləri biraz çox sual soruşacağım. Bəzilərini bəlkə soruşmadım, amma soruşacağım. Sonra çünki keçəcək vətəndaş haqlarına görə, vətəndaşlığa görə, haqqa görə, ədalətə görə, bunlara görə danışacaq. Onun üçün vətəni bir də soruşmalı olur. Sizcə vətən nədir, haradır? Valla vətən, əgər biz onu coğrafi açısından baxsaq, bizim yerimizdir, yurdumuzdur, orada dünyaya gəldiyimiz və ya yaşadığımız yerdir, fərq etməz. Vətəni bilirsiniz ki, bu mərzilər, bu sınırlar hamısı qərardadıdır. İnsanlar tərəfindən qərar qoyulub ki, məsələn, fərz edək ki, mən burada dünyaya gəlsəm, İran vətəndaşı olurum. Bir, nə bilim, bir kilometr o tərəfdə dünyaya gəlsəm, deyək, ya Azərbaycan vətəndaşı olurum, və ya Türkiyə vətəndaşı olurum, və ya İraq vətəndaşı olurum. Yəni, bunlar qərardadıdır. Vətən, xub insanın hiss elədiyi, özünə yaxın gördüyü, orada hani rüşd edib, nümun elədiyi, rüşd nümun qabağa apardığı bir məkandır, coğrafi bir məkandır.
Ve öyle de zadı yoktu ki yani ondan. Hani kan bağlılığı yoktu vətənə. Ama vətən bir şeydi ki insanın içinde ister istemez ona karşı bir his var. Bir atifi bir his var, duygu var. O vətənə, o yüzden dedim ki vətən bir coğrafi bir parçadır. Yani bir yerdi ve yerde şu dünyada bilirsiniz çok çok büyük bir yerdi dünya. Biz de hani Azerbaycanlı olarak belli bir yerimiz, belli bir yurdumuz var. Oranın vətən olarak seçmişik. Biz seçmemişik zaten bizden qabaqçılar seçip ve biz orada dünyaya gelmişik. Dedim ben Sued'de dünyaya gelseydim Sued olardı vətənim benim. Siz Kanada'da dünyaya gelseydiniz Kanada vətəniniz olardı. Yani o hala vətən dediğim kimi tekrarlamak istemiyorum. Bu mərzahay qərardadı ki vardı. İki memleketi birbirinden ayırır. Onlar hamısı qərardadıdır. Adı üstündədir. Yani onlar qərardadırlar. Burası sizin vətəniniz sayılsın, burası benim vətənim sayılsın. Yani, ona göre... Mesela biz şimdi özümüzü Türk dünyasının bir parçası biliriz. Ama mərziler ayrı. Azerbaycan mesela biz özümüzü Kuzey Azerbaycanlı da biliriz. Ama mərz olarak, siyasi olarak İran'ın tərkibindeyiz. Yani şimdi bazı dostlarımız, fikirim cənabımız da geçen cələsə belə, yani geçen cələsələrdə ki vətən haqqında danışırdıq, belə bir baxışınız var ki, vətənin biraz da kültürəldir, biraz da duyğusəldir, biraz da... Bəli, haqlı söz siyasi şey platformudadır, ictimai platformudadır, fərhəngi platformudadır. Bunların hamısı yığışır o vətənə insanın bağlılığını, o vətənə hisslərini, o vətənə duygularını göstərir. Şübhəsiz, bunların hamısı bir, hani fasla deyir, bir məcmuədir, ərəbcədir, bir məcmuədir. Bunların hamısı vətənin bizim içimizdə və biz də o vətənin içində özümüzə bir hoviyyət veririk. Vətən bizim için bir hüviyyət olur, bir kimliği olur. Cami Yahya'yı, İran ve Farslılar geçen yüzyılda vətənin anlamı, yani bizim vətənin, Güney Azərbaycanlı ve Türklerin vətənin, vətənin sərhədlərin qarmaqarışı etmişler. Sizce onların hedefleri bu qarmaqarışıqda nədir? Aslında ben sizin için meseleye bakmıyorum. Ben Faslar bunu bu işi görüpler veya ayrı adamlar görüp ben bu işe ele inanmıyorum. Çünkü geçen programımızda da değildi ki Faslar da İran'da yaşayan milletlerin biridir. Yani onlar kasıtlı olarak benim hani vətənimi neyine bilirler ki benim vətənimi gelip acaba ellerine çatıp aparacaklar mı vətənimi? Ne inecekler? Benim vətənime ne zarar verebilirler ki onlar? Onlar değil de ayrı milletler kim vətənə zarar verebilir ki? Bu vətən bizim bir hüviyyətimizdir, kimliğimizdir. Onu biz koruyoruz ve korumak için de çalışırız. Ama yani Faslar bu işi gördü. Faslar belki kültürel olarak bize ihanet edipler, bizi təhqir edipler tarixde. Bizim dilimizi təhqir ediblər, kimliyimizi təhqir ediblər, bu şübhəsiz ki belə olub. Amma bizim torpağımızda mərzləri oynayıblər, oynadıblər, belə bir şeyə mən inanmıyorum. Ya, xeyir edəm. Çünki zaten məsələn, olan... bəzi torpaqlarımızı Azərbaycansızlaşdırıblar. Yəni, məsələn, Qəzvindir, Əraqdir, Həmədandir, Zəncandir, Ərdəbildir. Bunların üstündən Azərbaycan sözü gedibdi. Bir nəsli, iki nəslindən sonra bunlar Azərbaycan hesab olmayacaqlar. Necə şimdi bəzi adamı desən, Ərək ya Həmədan Türk torpağıdır. Adama durar, savaşar ki, bura harası Azərbaycandır. Bir burası var, bir de bu ki, məsələn, ayırıbla bu torpağı, veriblər məsələn, birazını Kilana, birazını veriblər Kürdistana, birazını veriblər ayrı yerə. Məsələn, Qəşqailərin torpaqlarını bölüblər eşitdiyim qədər. Mən təhqiq araşdırmamışam bunu. Məsələn, 7 dana ayrı ustana veriblər, bölüblər. O halda ki, mən dün öncədə bir dana videoya qulaq asırdım Qəşqaya xanımlardan. Çox gözəl deyirdi ki, deyirdi, bir dana küçə bizim adımıza yoxdur, Qəşqaya adına. Bir dana məhəllə yoxdur, bir meydan yoxdur, bir şəhər yoxdur, bir ustan yoxdur. Deyirdi, bizim əsas adımız yoxdur. Ya, baxın, məsələn, belə, bu nə demək? Yəni ki, ya mesela Türkmen Sahra'nı görürsünüz de adını götürdüler elədiler Mazenderan bir de Gülistan. Biraz da Xorasan'a
Khorasan, Gülistan, Mazenderan bu üç taneye böldüler. Elbette obresi ustalara da vermiş olabilirler ama orada mesela misliler ki 100 yıl, 100 yıl 50 yıldan sonra oranın insanı diyecek ki burada Türkçemin sehra yok idi ki. Cenab-ı Süleym, Cenab-ı Hidayet, bilirsiniz ki İran'ın devlet yapısı, yani hükümetin ve devletin yapısı uniter bir devletti. Yani kabul edemir ki o İran'da milletler yaşıyor. Yani biz onun davasında yok ki İran'ın hükümeti bugün hakimler, İran'ı idare edenler. İran'ın kesirul mille bir ülke olduğunu kabul edemirler. Onlar hatta milletler diyende bile acıkları gelir. Onlar milletten söhbet edirler. Hatta İslami gruplar da ümmetten söhbet edir. Yani milletler olduğunu ve bu milletlerin de hakları, hukukları olduğunu kabul edemirler. Kaldı ki 100 ilden çoktu ki bir hani o uniter devlet Fransa'dan alınan o sistemdi ki vahid bir devletti. Tabii Türkiye'de de böyleydi. Türkiye'de de böyleydi. Türkiye'de Kürtlere karşı diğer bilmem o kabul edemediler. Şimdi yavaş yavaş kabul ediyorlar. Demokratik düzen geliştiği sürece ayrı milletlerin de o torpaklarda yaşadıklarını dile getirirler. Pes benaberinde o istikamette hareket edipler, Rıza Şah'ın meşhur siyasetinin Cumhur İslami'de devam ediyor. Hele de Cumhur İslami veya Pehlevi devresinde bir millet yaratmak, bir dili hakim elemek ve bir tarih yaratmak. Yani bu hani bu özde Bağıstan girayı bir tarih, yani geçmişe dayalı bir tarih ve elece İran'da yaşayan insanlara kimlik vermek, taza bir kimlik. Xoş, bu bəllidir ki, bu siyasətin nəticəsində bir də qədimdən bir söz var. Böl, yönət. Yəni, təqsim elə, təqsim bir-birlərini təqsim elə, o məndəqəni eləyə biləsən, rahat oranı idarə eləyəsən. O, olub bu siyasətin nəticəsidir. Amma bunlar hamısı bir yerdə görürük ki, o yüz xor deyil. Çox da şey eləməyib. Bəli, bir təsirləri olubdur, təbiidir. Bizim milyonlar ya Tehran'da veya Fars mentekalarında göç etmiş Azerbaycan'dan bizim Azerbaycanlılar vardır. Ne yazık ki belli bir birinin, iki nesli, üç neslinden sonra dedi uzun şeye katılırım ki olan uşaqları özlerim Fars hissediyorlar. Özlerim zaten Farsça danışırlar. Hatta biliyorsunuz ki Azerbaycan'ın bazı şehirlerinde de uşaqların dedelerinden uşaqlarıyla Farsça danışır. Yani bu tabiidir, bu bir kere hakim bir dildi, hakim bir nizamdı. Bu iş olacak ve bunun da kabağını biz de sizin bu işleriz ve diğer işler bunun kabağında bir set oluşturur. Bunun kabağında bir baraj oluşturur ve biz öz hüviyetimizi korumalıyız. Çünkü öz hüviyetimizi korumanın niyetimiz öbürsü hüviyetleri tapdalamak değil. Bizim hüviyetimiz korunursa, bizim hüviyetimiz rüşt eləsə, onların da hüviyet ve kimlikleri rüşt eləsə. Dünən geçen programda söhbətimiz bu oldu ki, niyə dil, Farsı dili bir-birə zayıf qalıbdır. Bütün diller, biliyorsunuz ki, bir zaman içerisinde rüşt elər. Ama Farsı dili o kadar rüşt eləmiyib. Niyə? Hələ o geçmiş ədəbiyyatına rağmen geçmiş biləxərə fərhəngi bir yerdir, qədimki bir məmləkətdir. Ona rağmen niyə rüşt eləmiyib? Çünki obrisi dillər bastırılıb. Obrisi dillər tapdanıb. Çarşı nə Türkçi tapdansaydı, nə Kürdü tapdansaydı, nə Bəluç, nə Ərəb. Bunların hamısını bir mozaik halində bəslənseydi, o təbiidir, Rus Fars dili də bəslənərdi, Fars dili də genişlərdi. Fars dilində də sözcüklə bilirsiniz, dillər bir-birindən ariyyət alırlar, dillər bir-birindən köməkli alırlar. Və bizim dilimizin, həm biz Türk olaraq bizim dilimizin, həm Fars dilinin də genişləməsinə səbəbiyyət verərdi. Maalesef bu belə olmayıb. Tamam. Vətəni kim tərif edir? Vətən orada yaşayan insanlar tərif edilir. Vətənin belə hani bəlkə lüğətnamədə bir mənası var ama bağiyyatdır. Vətəni orada yaşayan insanlar hiss elər. Orada yaşayan insanlar o özlərini o vətənlə bir bütün görərlər. Yəni əgər mən Azərbaycanı bir vətən görürəm, Azərbaycanla mən bütünləşmişəm.
Azərbaycanla mən yəni istiq acəl bayaqçı sözə məsələn deyirəm amma mümkündür əraqçılar deyələr ki biz türküq amma Azərbaycanlı deyilik. İndi burada məsələn deyirəm ki, yenə bunu misal üçün vururam. Bir dənə parti gəlir deyir ki, ağa mən vətəni tərif edirəm. Bu vətənin tərifində o əraqçılığa deyəcəm ki, sən Azərbaycanlısan, o da yavaş-yavaş düşünəcəkdir ki, Azərbaycanlıdır. Amma keçən 100 ildə onun beynini yuyublar, deyib ki, bura Azərbaycan deyil. Siz belə bir tərifinə necə müvafiqsiniz? Mən müvafiq deyiləm. Çünki dedim ki, İraqda yaşayan türkmənlər eyni bizim kimidir. Rəz türklərindəndirlər. Dilləri də qaz türkçəsidir. Eyni bizim kimi danışırlar. Amma İraq vətəndaşıdırlar, İraqda yaşayırlar. Mən onlara siz Azərbaycanlısınız deyəmərəm. Ya fərz edək ki, Türkiyədə yaşayan, bizim hələ bizim məntəqəyə yaxın, o Ərzurum mahalində, o tərəfdə yaşayanların çox ailə eyni bizim şivi ilə danışırlar. Türkiyədə. Mən onlara siz Azərbaycanlısınız deyəmərəm. Heç onlar da mənə türkiyəlisən deyə deməməlidirlər. O bizim məntəqəmizin adı Azərbaycandır, biz Azərbaycanlı sahibiz, amma türk yox. Onlar da Türkiyədə yaşayırlar, türkdirlər, türkiyəlidirlər. Şimali Azərbaycanda da orada yaşayırlar, Azərbaycan Cumhuriyyəti vətəndaşıdırlar. Ona görə biz, yəni, hani siz Ərəkdə yaşayan, sən Azərbaycanlısın demək, düz də deyir. Dediğim gibi yani bir kelimeye bağlılık, bu hissi meseledir. Taraf diyeyim ben Türk'üm, Türk'tü. Siz geçen de bir sual ilerdiniz. Dediniz merdiler oradan başlanır. Dedim oradan başlanır ki insanlar hisleriyle başlarlar. Ve adam diyeyim ben Türk'üm, Türk'tü artık bunun siz neyine gidip yani bakak çocuk kanında ne varmış, baş ölçüsü neymiş, çocuk kanında böyle bir şey yoktu şah. Yəni, tamam. Qanınla ölçülməz, başla ölçülməz, hisslə ölçülər. Tamam. Sizin vətəndən olan tərifiz hangi əsaslara əsaslanır, bağlanır, dayanır? Dedim kimi, bağlılığa fərhəngi bağlanır. Orada hani, qarnımız doyduğu üçün iqtisadi vəziyyətə bağlanır. Siyasi məsələdə biz o vətəni qorumaq üçün əlimizdən gələn hər siyasətə başvururuq deyə siyasi alanına bağlanır. Yəni, həm siyasi alanına bağlanır, həm kültürel alanına, həm ictimai üzrə. Bizim, məsələn, özümüzün ürf-adətlərimiz var. O vətəndə o ürf-adət gəlişib, o vətəndə o ürf-adət yerləşib. O ürf-adəti mən qorumaq üçün əlimdən gələni edirəm, eləməliyəm də o vətəndə yaşayan, mənim vətəndaşlarım, bu vətəndə yaşayan bütün insanlar da bizim abidələrimizi qorumalı, keçmişdən bu günə qalan yadqalları saxlamalı və saxlayıb hətta obursu nəslə təslim eləməlidir. Ona görə vətəndə olan hər şey məni o vətənə bağlayıb və vətən mənasında oradan çıxır zaten. Əsaslarını istirdim görün ki, vətənin əsasları nələrdir, məsələn, duyğunu, buyurdu? Bəli, iqtisadi bağlılıq var vətənə. Qarnı doyuran yerdə, hətta mənim qarnım orada doyub, mən orada dünyaya gəlmişəm. Mən ora, hani, atifi bir bağlılığım vardı. Mən ora siyasi bağlılığım da vardı, vətəni qorumaq üçün. Yoxub, əlimdən gələn eləmişəm, bizim az da Azərbaycan az gəng eləməyib ki, heç olmasa Ruslarla, heç olmasa Osmanlı İmperatorluğu ilə dəfələrcə gəng eləyib, Azərbaycan eləyib bunu. Doğru. Özünü qorunmaq üçün, vətənini qorunmaq üçün. Tamam. Gəlçə, xub, bir çox bölgəsi də əlindən gedib və bir parçaları nələr olub, onu da tarix zaten yazıq. Can Yahyayı, vətənin sərhədləri hangi dövrə əsasən təyin olur? Valla o düşünür ki, vətənin mərzləri, vətənin sınırları, o dedim qərardadı bir şeydir, o aslında qəbul olunacaq bir şeydir. İndi məsələn, bizlə Şumali Azərbaycanın sınırı var və bu sınırın heç bir mənası yoxdur. Mənim qardaşlarım yuxarıda yaşayır, onların da bacıları aşağıda yaşayır. Bu sınırın qərardadı da bunun mərzadı yoxdur, yəni bir mənası da yoxdur. Amma hani, uluslararası düzeydə bir qural var, bir qanun var.
ki, mərzlər hifz olunmalıdır. Biz o çərçivədə baxırıq. Yoxsa bu ehsas olaraq ki, onu biz qəbul eləmirik ki. Tamam. İndi deyək ki, beləsi soruşsam necə olar? Deyək ki, bir gün İran parçalanırsa, Azərbaycanın sərhədləri hara olar? Valla biz dediğim kimi, geçen programda dediğim kimi, bizim arzumuz, yani biz siyasi bir kuruluş olarak kurduk, bizim arzumuz İran'ın parçalanmamasıdır. Biz istiyoruz İran parçalanmasını, biz o İran'da yaşayan bütün milletlerle aynı hakka, aynı hukuka, aynı şəraitde yaşayan, eləyə bilək o memleketin nimetlerinden faydalanaq. Hatta özümüzün məntəqəmizdə, özümüzün vətənimizdə olan nimetlerini bilə. Can Yahya, indi görürük ki, Ərəblər, Kürtlər, Bəluçlar silahlı savaşırlar. Yəni, bu silahlı savaşmağın sonudur. Biz görməliyik. Dünən əlbəttə cənab-ı işarə buyurduz, yəni keçən programlarda ki, dibdə bir şey görsənir, çox da qorxunç bir işıq gəlir. Amma hər halda biz bu vaqeiyyəti görməliyik da. Yəni Bəluçlar, Kürdlər və Ərəblər silahlı savaşırlar və İranı bölmək üçün də savaşırlar. Yəni özümə demiyəm ki, İranı bölmək üçün. Deyirlər ki, biz İranın sümürgəsi altından çıxmağa yol axtarırlar. İndi belə bir şey olsa biz orada eləyə bilmərik. Məsələn, yaxşı, onlar ayrıldı, Kürdlər ayrıldılar, biz onlarla sərhədimizi bəlli eləmiyik. Onlar da, onların işidir de, bizim işimiz değil. Çünkü biz zaten bile bir şeye hiç inanmıyoruz. Yani hatta yani bunun biz neticesi olacağını da inanmıyoruz. Çünkü biz İran'ın bütün olarak, yani siyasi bir teşekkül olarak İran'ın bütünlüğünden yanıyor. İran'ın bütün, yani mərzileri, hani bilmem, siz bir de bir şeyi işaretlediniz. Onlar silahlı mücadele edilir. Mən sen edemler İran'da. Bəziləri ola bilər, bəzi quruluşlar ola bilər, ifratı quruqlar ola bilər ki, silahlı mübarizə edirlər. Amma İranda silahlı mübarizənin bir mənası olduğunu mən hiss eləmirəm. Bizim yaxşısı budur ki, masa başında oturub məsələlərimizi barışçı yollarla çözməliyik. Hər şeyimizi biz danışaraq çözməliyik. Silah o zaman gələr ki, müzakirə bombəsdə yetişər. Biz hələ müzakirə sürecini başlamamışıq. Biz müzakirə sürecini başlamamız için özümüzü qəbul elətdirməliyik. Hələ bunu cavab yazıyorum. 1355'də, üzülsən, 25'də, 26'da müzakirə oldu, nəticəyə çatdı və kəndiləm yakın dönem buyurdunuz, oldu. Bəli. Yəni, bəli, eləyəmədik, saxlayamadık, eləyəmədik. Bizim bunun bir dənə məsələsini siz mənə sosiolojik olaraq bunu baxılırsa, həmişə mən bunu öz zihnimdə demişəm, mən də yazılarımda da yazmışam ki, nə yazıq ki, diğer millətlər Azərbaycanı himayət eləmədilər. Hətta nə tənha himayət eləmədilər heç. Tehranda oturan sözlər oluşan fikirlər də bizim haqlı davamızda bizim yanımızda olmadılar. İranda diğer milletler de bizim yanımızda olmadılar. Ve bu sünnetinin oldu, müteessifane ele bir şeraitde oldu ki, kuruldu, sonra cipheler kuruldu falan filan ama iş işten geçmişti. Yani bizim müzakere zaten kapısı bağlanmamalıdır. O vaxt müzakere kapısı bağlansa silahlar danışar. Silahla ne Cenab-ı Hidayet, silahla ne demokrasi doğar, ne bir şeye varırlar. Bak bütün inqilablar, silahlı inqilablar hamısının içinden diktatorluk çıkıp, hamısının içinden hani istibdad doğup. Ona göre biz müzakirelim. Dünyada 200 memleket vardı. Bunların 100'ü de silahla ayrılıblar, silahla devlet kuruplar ve bunların diyor ki 200'den hiç olmasa 100'ü demokratikti. Yani bunu bunu diyebiliriz. Netice mesela ülkeler... yani çıkmayıptı. Hatta 2. Dünya Savaşı, Dünya Savaşı dillerde yani savaşın içinden demokrasi çıkıptı. Yani bu demokrasi ki bugün biz yaşıyoruz, o savaştan doğandı. Sazımanı bilen o savaştan doğuptu, hukuku beşer oradan doğuptu, konvansiyonlar oradan doğuptu. Yani savaşın böyle de çok da menfi cehetleri yoktu o cehetten. Bazı düşün.
düşünürler var. Mesela bazı siyaset bilimcileri var. Savaşı bir yerde müsbet görürler. Hatta savaşın teknolojik gelişmeye de kömeği olar. Olup de. Ama biz siz dediğiniz bu şeye hemen işaret edeyim. Biz mesela o ülkeler demokratik bir şekilde idare olunurlar veya olunurlar. Onlarda bölünmeler, bölüşmeler davayla olmayıp. Mesela Çekoslovakya bölündü. İttifakan oğullar çok zadediler, çarpmen bölünsün. Sonra da pişman oldular. Ama bölündü ciddi. Veya fert edip bölünmüş Alman, iki Alman birleşti. Veya bazı yerlerde, bazı ülkeler, hani Yugoslavya müteessifane davayla bölündü. Ve davayla bölündüğü için hiç o memlekette hele de demokratik bir düzen kurulamıyor. Hani Serbilerle boşnaklar, boşnaklarla obrusiler. Bunlar yani o memleketlerde ki silahla ayrılıplar. Silahla de bu ayrışımı korumak zorundadılar. Ve bu da silahla dostluğu olmaz. Silah olan yerde tabii ki artık müzakere de olmaz. Aslında dostluk da olmaz. O memleketler ki dostluğuyla ayrılıplar. Mesela sizin yaşadığınız ülke Kanada'da. Kanada'da millet hani referanduma gelir. Millet diyor biz ayrılmak istemiyoruz. İstemiyoruz ayrılmak. Hatta İngilistan'da, İngilistan meselesinde, İngilistan'ın bir size esas adı mesela şeydi de Birleşik Devletmiş, Birleşik Padişahlıklardı esasta. Yani. Kingdom. Yani United Kingdom'dır esas Ben adı. de. Ben. Yani orada ne bileyim orada da bilirsin ki adamlar müstakildiler. İrlanda müstakildi, o Bursa müstakildi. Bu amacın da bunlar da birbirinden ayrılmak istemiyorlar. Ayrılmanın ele o kadar faydası var, o kadar zararı var. Ama Yani gene aynı halde Can Yahya'yı bakındırıyor ki dünyada 200 memleket var. Ve bu ben 200 memleketin Moğollar 150'si savaşından ayrılıklar. Ve 150'si elə cennet demokrat memleketlerdiler. Yani İran'dan çok demokrattılar. Yani elbette əcəl vaxtınız olsa ben bu videonun əvvəlində siz təşrif Bilmiyorum. çəkdiniz bir 15 dakika 20 dakika bu haqda danışmışam. Yani Yani təsadüfən sizi bu cinsi sizce ayrılan memleketler mi demokrattılar? Yani nediler? Bəli, elə ayrılıblar demokrat memleket olublar. O, Yani bizim bütün memleketlerden ayrılmamak demokrasinin qabağını alır. Ayrılmak demokrasiye yol açar diye bir kural yoktu. tabii ki. Olabilir bir yerde. Böyle bir kural yoktu. Böyle bir hani kanun yoktu. Ama olabilir ki bazı memleketler başka memleketin boyundurluğu altından çıkar. Özüne ayrı bir yol, ayrı bir istikamet alar ve o istikamette gider çok çok da demokratik olur. Ama bizim mentekede dikkatinizi çekilen bizim mentekede ister Libya'da olsun, ister Türkiye'de olsun, Türkiye'nin güneyinde hele de savaş gelir. Kürtlerle Erteş'i Türkiye arasında veya Suriye'de neçe silahlı mücadeleler gelir. Irak'ta, Irak'ın kuzeyinde, güneyinde, bilmem bu tarafında, bu tarafında bunlar barış sağlanamıyor o mantıkta. Yani biz kalkıp da hatta Afganistan'da bile, Afganistan'da ister Taliban zamanı indi, indiki zamanı hatta bundan kabakçı rejim içerisinde de dostluk doğmurdu. Niye doğmurdu? Çünkü bir grup ayrılma istiyor. Bilmem yukarıda Hazarelerle aşağıdaki beste taraftar o başka grup ister birbirinden ayrılsın bir sürü de mesele olur. Ve ben haberim bunlar yani ayrılıp da ayrışıp da demokrasiye geçecekler. Bile bir kuralda yoktu ama olabilir dedi o şimdi bir Tabii. grup. Can Yahya'yı vatani vətənsizləşdirmək. Biraz öncə bu haqda mən misal vurdum. Əlişəz Zəncanı, Ərdəbili, Qəzvini, Həmədanı türkləşdirmək ya adın üstündən götürmək. Vətənsizləşdirmək siyasəti bu haqda nə düşünürsünüz? Tabiidir ki, eğer bir memleketin, bir vatanın, eğer bir dili varsa, bir toprağı varsa, bir vatanın tarihi varsa, coğrafya açısından bir vatan sayılırsa, bunlar zedelenirse, bunların mesela dili yavaş yavaş yok edilirse, bunların hani
torpaqlar da yavaş yavaş yox olur, vətənliqdən çıxar. Yəni bir məntəqənin hüviyyəti yox olsa, o məmləkətdə artıq vətənindən söz edilməz, bəllidir. Yəni fərz edək ki, indi bayaq da siz də misal vurdunuz və düz də misal vurdunuz. Dediniz ki, bilmirəm filan məntəqədə özünü Azərbaycanlı hiss edəm, amma deyir mən Türkəm. Xoş, bizdə indi Azərbaycanlı yox, amma Türküq. Fərz edək ki, bizim əgər dilimiz deyək 50 ildən sonra yox olsa, 100 ildən sonra yox olsa, artıq vətənimiz də yox olar. Bizim kimliyimiz dilimizdir. Bizim kimliyimiz tariximizdir. Bunlar Bu soruda belə olur. Gələn ki, o birisi sual da belə buna gələcəkdir. Ona görə burada deyim. Məsələn, belə olur ki, təbii deyil, normal deyil. Yəni, normal halətdə millət deyilmiyib ki, bir dənə sistem üstdən gəlibdir, diktator bir sistem, diktator bir dil, diktator bir siyasət, diktator bir millət. Üstdən gəlib deyir, ağa, mənim dediğimi qəbul eləyəcəksiniz, illa xeyr. İnsanlar hətta gözlür, çox da səbirlidir. Deyir ki, ya dəyişəcəksən, ya öləcəksən. Məsələn, buradan 5-ci nəsli, 6-cı nəslə keçibdir. Yəni, 6-cı biz nəsli yaşdırıq indi. Deyir ki, tamam, 7-ci nəslədə bunlar olmaz, 8-ci nəslədə olarlar. Qol nəslə deyərlər, Azərbaycan yoxdur. İndi, sualım bu olur. Bir iddə siyasi bir insan, sizə tay, mənə tay, o birisi partilərə tay, dururlar, deyirlər, aha, yox, bu bir siyasət təhmilidir, diktatorluqdur, beyin yumaqdır, normal deyil, təbii deyil. Burada bir siyasət aparırlar, şimdi bizi vətənimiz əlimizdən çıxadırlar. Necə dilimiz əldən çıxadırlar, farslaşdırırlar, vətənimizdə əldən çıxadırlar, iranlaşdırırlar. Mən, biz burada bu millətə deməli yox, başına, yadına salmalı yox ki, sən Azərbaycanlısan, sən Türksən. Bunu necə görürsünüz? Yəni, bunu mən fikir eləmək ki, bizim demamıza ehtiyac da yoxdur. İnsan özünü Türk hissiləsə, Türkdir. Orada yaşayan bir insan. Sağ olun, insan nə bilim olaraq bəzi təlimat, bəzi tarixi yaddaşları dilə gətirə bilər. Amma vaqiyyət bu da orada yaşayan insan özü bilir bunları. Və qaldı ki, bizim, yəni hani, müstəmərə mən görmürəm. Heç vaxt Azərbaycanı müstəmərə görməmişəm ki, başımda biri dursun. Gerçi bunlar çalışılıb, fərz edək ki, Rıza Şah zamanında, məxsusən Rıza Şah zamanında, ondan da sonra ki, məsələn, mədrəsələrdə türkçü danışılmasın. Türkçü danışanlərə ihanət edilmişlər. Cərimə verəcəksən, türkçü danışsın. Nə biləm, faslar, hətta müəllimlərdən işgal çıxardılar ki, dərsi bəzi uşaqlar başa düşməsiniz, türki izah eləməyin, türki verməyin. Xoblar hamısı bizim dilimizə zərbə idi. Amma əcəba Azərbaycan dili ortadan qalxdı mı? Yox mu oldu? Olmadı. Bir də ki, o müstəmərə yəni siz istəmarı o zaman görürsünüz ki, hətmən bu dil aradan gedə, hətmən məsələn Azərbaycan adı aradan gedə, yoxsa elə məsələn xətəri görəndə bunu hiss edirsiniz ki, tamam, burada bir fərqimiz var. Məsələn, fərq var fars dili ilə türk dili, fars mənafeyi ilə türk mənafeyi, maliyyatında fərqi var. Sənət olmağında, yəni sənəti olmağında sərmayə yatırdıb burada, məsələn, burada mis çıxır, çünki Tirvanda yüzlər işət olur, bizə satılır. Amma biz oradan, məsələn, o adam deyirdi, yəni Kəlibərdi nümayəndə deyirdi, mən yəni bunu çox təəccüb elədim, deyirdi ki, bizim misdən 800 min milyard tümən, 800 min milyard fikirəm belə dedi, misin gəliridir. Bunun %10-un gərək verənləri Azərbaycanlı. İstəyər istəməz, deyir, qanundur. Deyir, bunun %10-u ilə 8 min. Deyir ki, bizim büdcəmiz, Azərbaycanın, şərqi Azərbaycanın büdcəsi 2000 ildə. 1500-ün veriblər onda. Təhqiq tapdığı 1500. Deyir ki, misin pulundan onu verəndə bizim iyalətin büdcəsi 5-ə qalxır. 5 bərabər qalxır. Yəni, 4 özü olur. Olur. Bir də burada dövlət verdik olur, olur 5. Amma bu deyil. Baxın, sizcə bu istəmar deyilmi? Xeyr, mən bunu əlbəttə belə görmürəm. Amma vaqiyyət budur ki, İranda büdcə dediğimiz o büdcənin zaten ilk 6 ayda büdcə həcmi qutarır. Ondan sonra kəsli büdcə ilə rubarı yox. Bəzi projələr də qabağa getmir. Zaten İranda planlı bir İqtisaddan söz edilməz, İranda uğurluq var, İranda rant var, İranda
çarpmalar var, İran'da pul kaçırmalar var, milyarlar pul İran'dan kaçır. Hatta ben size buna bir misal vereyim. Farz edelim ki Kuzey Irak'ta İklim Hükümeti ile Bağdat arasındaki bir anlaşmazlık da oradadır. Bağdat anlaşmasında, yani Bağdat kanunu esasında budur ki, İran'ın sattığı %17 neftin geliri gerek verilir yukarıya, yani İqlim Kurdistan'a. Bu bazen vermirler. Bazen %17 vermelidir, vermir. Olan da aralarında bir sürü mübarizə, mücadilə gedir. Bizim de haqqımızdır bu işi alaq, ama bunu, xub, təbiidir ki, biz bunu almalıyıq ve biz hatta o niye o 8 min milyar tümən Azərbaycan özünde işlenmelidir. Biz buna zadıq onu yani. Bilirəm, onu baş tapıram. Ama sözüm sizden sualım budur. Siz bunu istimar görmürsünüz mü? Mesela Ərəblərin %10 nəftlərindən qeytərsələr, versələr Ərəblərə, Ərəblər bir ilin içində Kuveyt olarlar. Ama bunu siz ne görürsünüz? İstimar görmürsünüz? Hayır, ben bunu istimar görmürəm. İstimar bir memleketin ayrı bir memleket tərəfindən müstəmərə olunmasıdır. Məsələn, tarixdə nə bilim, Hindistan müstəmərəyi İngilisidir. Veya ayrı memleketler, bizimki tarihi açıdan İran hiçbir zaman müstəmərə olmayıb. Türkiye'de olmayıb, İran'da olmayıb. Bunlar müstəqim müstəmərə olmayıblar. Biz ama... 1325'de, biz 1326'da işgal, nizami işgal olmadı Cüneyi Azərbaycan. Nizami işgal oldu. Ama o nizam işgalcilerin içinde dediğim gibi Serhang Azer de vardı ki zaten Türkiye'ydi. Yani işgalcilerin çoxu da Türkiye'ydi. İttifakın yani, cevabı yani ben Hindistan'ın şeyini okurdum. Müstəmire yolun, nedir müstəmire oluplar. Galipti orada bir dana İngilizli serbaz müstəmire eləməkde çalışmıyor. Bir dana. Ben. Hamısı şirket, o Hindi Şergi değiller adına, o şirket. O şirket özü Hindileri istihdam edibdi, silahlandırıbdi, gedibdi bu şehri, o kendi ala ala Kulli Hindistan'ı işgal edibdi. Ondan 50 yıl sonra İngilistan devleti o torpaqları şeyin elinden alıbdı, o şirketin elinden alıbdı. Aslında yani öz müstəmirə belə olubdu. Bir dana şirket gelip bunlar özlerini istihdam edibdi, özlerini de alıbdı. Olublar müstəmirə, özlerini müstəmirə ediblər. Bunun ne fərqi bu? Yani bizde de Azərbaycanda deyək ki, generallar, məsələn, Bağır xanın damadı, Səttar xanın damadı, məsələn, gəliblər, bizi tazışdan Farsın əmrinə aparıblar, işgal elətdiriblər. Yani bu işgal değil mi? Bizim partiye meseleni belə görmürüz. Mənim aha, bu, yani biz belə görmürüz. Biz zaten deyirik İran bir dövlətdir. Bu dövlətin yapısı müstəmərə əsaslarına görə qurulmayıb. Bu dövlətin yapısı uniter bir dövlətdir. Yani bir bütün dövlətdir. İranı da bir bütün görür ve millet sayır. Məni de o milletten sayır. Özünü de o Fasları da o milletten sayır. Ərəblər de o milletten sayır. Mən fərqli istəyirəm. Bu dəlil istəyirəm ki, mən əgər Azərbaycan milləti, Türk milləti olaraq qəbul olunursam, haqlarım dəyişər. Haqlarım dəyişər, bu haqlarımı da əldə edərsəm, artıq faslar gəlib mənim dilimə ihanət edilməz. Hətta bunun biz zərərlərini də görmüşük. Məhkəmələrdə qanunlar icra olanda, qanun, qazı hükmü oxuyanda heç məhkum bilmir ki, nə deyir. İndi bilirlər, indi qoblaqar Azərbaycandan çoxu savadı var, Farsçaya yaxşı bilirlər. Amma nə bilim, dünə nə qədər ki, Farsı bilmirdilər, dadqahta tərəf o hükmünü oxuyur, heç bilmirdi nə deyir. O Fars yox idi, heç burada oturan hükm alır, heç o bilmirdi o nə deyir. Ve bu haksızlıklara maruz kalırdı. Ama ben bunu müstəmərə görmürüm. Ben dün onun strukturu, onun besle saxtarı görürüm. Tamam, teşekkür ederim. Mənim biraz gülümsürüm, bağışlarsınız. İllati budur ki, bizim familiyelerden biri gelipdi burada kulağa sır. Dəqiqən sizin sözlerinizde onun imanı var. Yok, o bununla bu yüzden sizi çomak eleyip benim başıma vuracaktı. Ona göre gülürüm. Ki aydın gülten bana ta inanır. Yok, ben öyle inanırım ben. Tamam.
Evet. Ben hürmet koyuyorum. Yani hürmetten başka bir şeyim olabilmez. Tabii. Yani ben istedim fakat siz o benim gülmağımı ya gülümsemağımı ayrı bir mana vermiyorsunuz. Bilirəm de şimdi mesut ama bernamiye, dostlarımız... Cenab-ı da bernamiye güzellik katır. Gülmek güzel bir şeydi. Çok güzeldi. Gülmek çok ama güzeldi. Ama can bir tür. Bazı dostlar gelirler. Ya sonralarda bu videoya bakacaklar. Birden diyorlar belki Allah görsetmesin. Ben Cenab-ı mesela biraz ayrı tür bakıram. Ona göre izah eledim ki benim familim oradadır. Daimen de özde İran paniranisti. Yani siz paniranist görünmüşsünüz o kadar. Ama bunlar paniranist. Yani ben bu dostum. Paniranist değil demiş. Paniranisti İran içinde bir hatar görürüm. Düşman görürüm. Çünkü paniranist İran sevgisi yok paniraniste. Paniranistinde hiç sevgi diye bir şey yok. Eşk diye bir şey yok. Paniranist bir hayaldi, tekayyüldü. Bir fantazi öz dünyasında bizle görmürük. Bir vakiyetleri görürük. Ve real politik neyse biz onu icra etmeye çalışırız. Tamam. Teşekkür ederim. Vatanı geçen yüzyılda defalarca bölüklər can dökür Yahya'yı. Vatanın o defalarca böldük can adın üstünden götürüpler. Vatanı duygusunu da götürüp zaman içinde. Çünkü farslaşıp diye ya ayrı ustana veripler. Mesela onlara gelip diye. Vatanın üstünden götürmeye çalışıplar. Yani vətənin üstündən çox şeyləri götürməyə çalışıblar. Sizin təşkilat bu konulara necə baxır? Valla biz əslində dediğim kimi biz İran bir bütün görürük. İranı bir bütün görürük. Hətta bu iş mühacirəti ki o iz buradan o tərəfə oradan bu tərəfə olub burada məmul görürük. Bütün dünyada da belə olub. Əslən pişirəf də belə olub. Bizim dadımız budur ki biz bu şeydən keçməliyik. Biz bir bütün olarak el ele verip hem iktisadımızı, hem siyasetimizi, hem kültürümüzü geliştirmek mecburiyetindeyiz. Dalı kalmamalıyız. Ben ittifakın hey bu bernamede istedim bunu vurgulayıram ki biz niye dalı kaldık? Bizim dalı kalma sebebimiz nedir? Necə oldu ki indi 21. əsrdə fərz edək ki biz vilayet-i fəqihin pəngəsində giriftar olmuşuq. Vilayet-i fəqih utancıdır. Yani veli fəqih mənə vilayeti var. O mənə deyəcək necə yaşayayım, necə giyim, nə giyim, nə... Bu axısın zamana uymur. Bu nə azadlığa uyur, nə demokrasiya uyur. Bunların heç birinə bunların uzadı yoxdur. Yani şərait deş münasib deyir. Mən deyirəm bu çəmbərədən, bu beşli şeydən necə raha ola bilərəm, necə azad ola bilərəm. Mən onu düşünürəm. Ama bunun yanında siz iqtisadi bir sual dediniz. Vaqiyyət budur ki, heç o Fars da mənsiz heç bir yerə çatmaz. Ona görə deyirəm, mən müstəmrəzat deyirəm. Fars da mənsiz heç çatdı. Ərəb də mənsiz heysatdır, Bəluş da. Biz bir bütün olaraq bir yerdə çalışsaq, bir yerdə işləsək, bir yerdə mübarizəmizi qapağa aparsaq, həm demokratik bir düzən qura bilirik, həm pişrəftə iqtisadi cəhətdən rüşd edə bilirik. Cənab Hidayət. Bir dənə sual soruşum, suallarımızın içində yoxdur. Əcəba Cənabuz və Partist. İstemar sümürcə rabitəsində baxmışsınız o birisi millətlərə ki, əgər məsələn Əl-Əhvaz ayrılsa nəft olmaz, biz dalıya qaldıq ya ondan faydalanmaruq, belə baxmırmışsınız? Xeyr, bir çox məmləkətin heç nəfti yoxdur, çox da pişrəft edib. Heç biz nəft olar olmaz, insanın pişrəftləyi nəftə bağlı deyil, ayrı şeylər də var. Bizim mənabəzi zəminimiz var, ruhi zəminimiz var, cəngəlimiz var. Ne bileyim, birçok Türkiye'nin hiç nefti yoktu. Ama Türkiye güç dediği, pişref dediği. Bazı memleketler var. İttifakın neft bazı yerde beladı. Beladı. Mesela şimdi size bir misal vereyim. Biz bu milli hükümette islahat arzını başlattık. Halise yerleri bölüştürdük. Biz bölüştürmedik. Çetler özleri bak. Vakti işi bu koysun milletin öz öhdəsine millet çok güzel bu işleri qabağa aparır. Yerleri böldürler, xalisə yerleri ve o fodallar ki kaçmışlar onların yerlerini.
Cenab-ı Dayet. Elə insaflı böldülər bunu. Kətlər özləri böldü. Qura keçdi ilə yerlərə sahib oldular. Eyni bu zadı istədik biz. Kürdistan məndəqəsində. Biz bir də Fırat Kürdistan'da biz pişnad elədik ki, biz bu işi siz də görün. Onların başta gələnlər dedi ki, bizim hələ şəraiti, ictimaiyimiz buna icazə vermir. Bizə hələ tezdir. İtfaqan indi dilə bəzi adamlar deyir, məsələn filan məntəqədə əgər fərclə xotmuxtar olsalar və ya filan məntəqə müstəqil olsa, orada irtica hakim olar. Orada nə bilim, feodalitə hakim olar. Orada mülukü təbaifi qururlar. O rüşd eləməz, pişrəft eləməz. Ona görə bizim bir bütün olaraq pişrəft edə bilirik. Biz Bəluşun əmrində. Yani, mən baxdırdım, imarət bilirsən, çox kiçik bir torpaqdır. Çox da az cəmiyyəti var. O cürdür deyil. Amma imarət 10 neçə dənə məmləkətdən ibarətdirlər. 10 neçə imarətdən. On neçə dənə şeyxin birləşməsindən ibarət. Mülükü təbaifə hakimdir orada əslində. Bəli. Yəni, hər qəbilənin özünün yeri var, oranın şahı var, əmiri var, yəni əmir onlarda şah deməkdir. İmarət də yəni şahların bütünlüyü, bir neçə şahın orada olması. Amma dünyanın gəlişmiş demokrasisinə, gəlişmiş iqtisadına, iqtisadına deyəcəyim yox, amma demokrasisini gəlişmiş bir demokrasiyaya sahib deyillər. Yəni heç bir o məntəqədə demokrasiyaya sahib deyillər. Demokrasinin bir usulu var. Demokrasinin bir kuralı var. Siz deyəməzsiniz ki, Xadic tərəfində olan Besla şeyhlərin demokratik bir rejimləri yoxdur. Hələ xanədanlıqdır, dədədən oğlu yetişir. Axı, bilmirəm, bir tərəfdən siz... İngilistanda da o cürdür, Suəddə də o cürdür, padişahidir. İngilistanla, Suəddlə oranı siz eyni qarşılaşdırmaq aslında əbəs bir şeydir. Siz nə bilim, Ərəbistanı, Suəddlə İngilistanı qarşılaşdırmaq biraz məndəqə də cür gəlmiş. Orada cənd demokratik bir düzən yoxdur. Bəli, nəf satırlar, mənabi zəmini satırlar. Bir qolu siz keçəndə bir bərnamədə dediniz. Filipindən kəniz kimi adamlar gətirirlər. Bəngladeşdən nökər gətirirlər. Baxır onlara, onlar da yaşayırlar. O belə bir şeyin mənası yoxdur. Belə bir şeydə demokrasi gəlmək. Əgər o dursa ilə bizlər də Suedə ora bura gəlmişmiş, işləyirik, nökər kimi işləyirik, yəni nə fərq edəcək, o cür baxsaq, o cür mənə görə. Amma məsələn, baxın, mən bu cürsə baxıram, deyirəm, bir dənə məmləkətdə, indi dedik, imarat, 10 dənə, hər neçə dənə hakim var və bunlar bir dənə sistem qurublar, baxın, bunlar nə demokratik olar, bir-birləri ilə savaşmırlar, bir-birləri ilə təzadlı mənafiələri yoxdur. İnsanlar içəridə ya rəyinə, ya hər nəyinə, bəlkə onu sistem yaradıblar ki, insanlar haqlarına gedirlər. Nə mənə istəyirlər buradadır. Mümkündür, məsələn, parlamana seçirlər. Mən üçün o sistemi tanımıram, deyə bilmirəm bunları. Parlamanı var, parlamanı azad seçirlər, radioları var, televizyonları var, ruznamələri var. Mərkəzi təhqiqatları mən tanıram bunların. Əcib, gözəl, mən ərəbi örgəşmək üçün bunların mərkəzi təhqiqatlarını üzvəm. Bən. Cavab Yahyayı, o kitablar ki, orada İrana görə çıxır, təhqiq aparırlar. Ya ərəb qəbilələ, hər nəyə görə? Yəni, o kitablar, məsələn, İranda mən fikir edəm, şey olsa, tirbaran elərlər olar. Yəni, elə kitablar çıxır orada, elə bir yazılar çıxır, elə ruznamələr kitablar yazılır orada. Televizyonlara baxın, Əl-Cəziriyə siz baxın, baxın, televizyonun biri budur. Yəni, məsələn, burada mən deyə bilirəm, demokrasi yoxdur. Çünki məsələn ərəbdilər. Yəni biz belə baxanda deyirik ki, ərəbdilər demokrasi yoxdur. Necə ki yoxdur? Dil məsələsi yox bizim üçün, cənab İdayət. Mən heç dil məsələsində müdaxilə eləmirəm. Təbii ki. Bizim məsələmiz budur ki, demokrasinin bir qurallары var. Demokrasinin bir üslubu var. Demokrasinin birinci üslubu budur ki, o məmləkətdə hizblər olar. O məmləkətdə hizblər bəlli bir müddət üçün seçilərlər. O məmləkətdə seçilən o hizblər dövləti idarə edərlər, sürələri qutaranda da kənara çəkilərlər.
Ondan sonra yani azad intikabat olur. İradiye dayalı intikabat olur. Ve bunun yanında bak din, mezhep filan bakman memleketin idaresine müdahale elemez, elememelidir. Din çekilip kenara öz hususu meselede, öz insanın Allah arasında. Onun siyasete müdahale elemesi siyasette demokrasinin qabağını alır. Demokrasiye zərbe vurar. Mən arzum bu deyil ki, mən Azərbaycanda hani imarat kimi bir demokrasi istəmirəm ki, mən canım da onu istəmir. Mən özgür, azad, azad zihniyet, azad fikir, hər şeyden azad, müberra bir, şeffaf bir rejim istəyirəm. Şeffaf bir rejim istəyirəm. Və istəyirəm bu şeffaf rejim içərisində insanlarım inkişaf eləsin. İnsanlarım rüşd eləsin. İnsanlarım qabağa gedir. Fikirəm bu suala cevap verdiniz. İndi gedirik bir başka suala gedirik. Pəhləvilər və mollalar siyasəti sonucunda vətənin bir parçalarını qonşulara veriblər və bir neçə nəslidən sonra o parçalara vətən duyğusu azalıb ya da vətən olmaqdan çıxacaq. Bunlar haqqında nələr düşünürsünüz? Mən bilmirəm hansı məntəqədən söz edirsiniz. Məsələn, Bəhreyn'dən söz edirsiniz ya harda? Bəhreyn'in? Yox, məsələn, elə bizim Azərbaycanın bir parçasını veriblər Kürdistana, bir parçasını veriblər Gilana, bir parçasını veriblər Loristana, bir parçasını veriblər, nə bilim, Farsistana. Baxıcı da sən Farsistan'a hansı məntəqəni Farsistan'a veriblər və ya hansı məntəqəni Kürdistan'a veriblər və bu Kürdistan'a elə deyiblər buyurun gəlin bu sizin olmaz olsun ki deyil. Bəli, Azərbaycandan ayrıblar, veriblər şeyə, Kürdistan torpaqlarına. Tamamen Kürt torpaqlar var ki, indi Kürdistan'ın içindədir. Və Kürtlər həm onlara iddiaları var ki, onlar bizimdir. Geçen məsələn 100 il demiyor, geçen 50 ildə onlar bizim torpağımızdaydı. Yani bizim torpağımızın içindeydi. Ama şimdi bizim torpağımızdan. Buyurun. Belə görmürəm məsələ. Sən belə baxmıram məsələyə. Aha, nə kimi mən baxırsın? Belə bu necə baxdığımı həm şəxsi baxım, şimdi həm də mən fikirləm bizim təşkilatın baxışıdır. Bax, ola bilər ki, biz Azərbaycanda İranın ən fazla mühacirətə biz məruz qaldıq. Biz mühacirət edirik. İranın hər tərəfinə biz mühacirət edirik. Niyə? İş için mühacirət edirik, daha rahat yaşamaq için mühacirət edirik, daha yaxşı imkanlara sahib olmaq için mühacirət edirik. Bizim vətəndə yarana bilməz mi? Yəni, bunlar bizim vətəndə yarana bilməz mi? Niyə yaranmaz? Yaranar, amma insanoğlu zaten mühacirət insanoğlu ilə başlayıb. İnsanoğlundan başlayan mühacirət idaməsi var. Mən ona görə deyirəm, Tehranın yarısındır, yarısı Türkdür. Kərəcün %70-i Türkdür. Yəni, bu mühacirətin nəticəsində olub. Fərz edək ki, gələk mən Urmiyanın kətlərindən, hələ bu Urmiya hadisəsindən, deniz gölünün də bu hadisəsindən sonra, deyək, bəzi kətlər bizimkilər mühacirət ediblər ya Təbrizə, ya Tehrana və ya hər yeri. Bir teydat Kürt də gəlib onların yerini pul verib də satın alıblar. O məmləkət onlara da aiddir. O məmləkət sən deyəməsən ki, mən buranı sənə satmıyorum, çünki sən Kürtsən. Mən buranı, Şumalı bizim Azərbaycandan bir sürü yer Şumalda yer alıblar. O Şumalı desin ki, sən Azərbaycanlısan, mən burada sənə bir yer satmıyorum. Veya sen gelip benim yerimi isteyebilirsin. Böyle bir şey yok desem. Bunlar böyle hiç manası da yoktu. Yani bilmiyorum onlar bizim yerimizi aldı. Biz onların yerini aldık. Böyle bir şeyin hiç bir mana bizzatı. Çünkü, ama son sualımı soruşum vətən hakkında. Vətən için. Yani o vətənin mesela lazım gelirse savaş için. Vətən için savaşa girer misiniz? Partist. Başa düşmədim sualınız elə yaxşı. Vətən üçün, sizin parti vətən üçün savaşa girərmi? Şübhəsiz vətən təhlükədə olsa tabii ki girər deyə girməsin. Amma mən vətəni bizim İraq İrana saldırdı və nə yazıq ki, həm İraq sərbazlarının içərisində Türk var idi, həm İran sərbazları adı altında onu müdafiə edənlər, Türklər də çox idi.
Yani eğer vatan bir bütün olarak görülürse tabii ki vatan Azerbaycan görülürse de aynı. Ne bileyim Türkiye'de bizim benim vatanıma saldırsa benim hakkım var diye müdafaa edeyim. Mecburen müdafaa edeyim. Fark edemez benim için. Vatan bu, tabii ki vatan insanın namusu gibi bir şeydi. Vatan namus gibi bir zattı. Eğer vatanı ile bile boşlama olar. Bu bellidir. Ama fark edemez benim için. Ya Irak saldırsa hem ona karşı duran hem ne bileyim Türkiye saldırsa ona karşı da duran. Teşekkür. Vətəndaşlığı çıxsaq, Can Yahyayı, sizin təşkilatın anlamı vətəndaşdan nədir? Nə düşünürsünüz vətəndaşlığı kavramı, vətəndaşlık kavramı, çox taza bir kavramdır. Yəni, şəhərləşmə ilə vətəndaşlık kavramı gəlişib. Nə qədər, bilirsiniz ki, məsələn, 1324-də qurulan milli hükumətlə, İndiki milli hükumətə ya qurulursa zaten eyni şeyi taşımayacaq. Bəzi zatlarda təyirat olacaq. Çünki o vaxt %80 kətlərdəydilər. İndi %80 şəhərlərdədirlər. Vətəndaşlıq, yəni bizim coğrafiyada oturan bütün insanlar eyni haqqa sahibdirlər. Dinləri, dilləri gözetmeksizin, yani biz demeriz ki bu Türk'tür, bu Kürt'tür, bu Arap'tür, bu Acem'tür, bizim bütün o mendeğede yaşayan bütün insanların mütesavül hukuktiler. Kanun karşısında eynidiler. Hatta bizim ülkem, o mendeğimize gelen Afganlara bile biz karşı değiliz. Olabilir gelir Afganlı da orada işler. Fars dilli Afganlıdır işler veya yaşamını temin eder. Onun da eyni o haqqa ki, mən sahibi mutasahibdir. Heç bir fərqimiz yoxdur. Vətəndaşlıq yəni bu. O məntəqədə yaşayan bütün insanların eyni haqqa sahib olmaları və eyni zamanda hüquq qarşısında, qanun qarşısında eyni olmaları. İndi bugün mən İranda qanun qarşısında eyni deyirəm. Mənim hüququm ilə ay cənnətinin hüququ eyni deyir. Mənim hüququmla Ay Xamenei'nin hüququ eyni deyir. O üstündür benden. Bu mən narahat edir. Dərhal ki, kanun direktör ola ki, bütün insanların haqqı hüququ eyni ola. Kanun karşısında bütün insanlar eyni. Onların siz dedim, narahat olursunuz, onda his, vətəndaşlıq hiss edirsiniz ya eləmirsiniz? Bəllidir ki, vətəndaşlıq hiss edir. Yox, belə olur ki, mənim vətəndaşlığım zədələnir. Belə hiss edir, olunur ki, mənim vətəndaşlığım əgər qanun qarşısında içimizdə aynı görülməzsə, vətəndaşlığım, mən onda zədələnir mənim vətəndaşlığım. Məsələn, qazetəcini tutmuşlar sizin əmkarlardan. Bir cürmü budur ki, niyə Ağay Xamenei dedin? Niyə, məsələn, rəhbəri müəzzəm demədin? Ona görə bir neçə il. Bilmirəm, sən filan təşkilata üzvüsən 10 il. Yəni, bunlar xoq bəllidir ki, nə fərq edər? Ay Xamenei ilə rəhbəri müəzzəm arasında nə fərqi var? Amma buna görə bu görsədir ki, qanun qarşısında bütün insanlar eyni deyil. Bizim vətəndaşlıq budur ki, qanun qarşısında hamı eyni haqqa hüquqa sahibdir. Vətəndaş və vətəndaşlığı elmi, siyasi, hüquqi olaraq necə tərif edirsiniz? Üç dənə tərif istəyirəm. Çox gözəl dediyim bunların hamısı bir məcmuədir. Həm elmi cəhətdən, həm siyasi cəhətdən, həm coğrafi cəhətdən də bunlar iqtisadi cəhətdən. Bunların hamısının bir məcmuədir vətəndaşlıq. Bunların hamısından eyni hüquqa sahib olan insan vətəndaşdır. Acaba insanların özlərinin, vətəndaşlıq, insanların özlərinin içindən bu vətəndaşlıq hissi olması şərt midir, şərt deyilmi? Yox, bilirsiniz ki, zaten his doğar. İstər istəməz siz indi Kanada'da yavaş yavaş istər istəməz sizin uşaqların üçün mutlaka. Siz özünüz də biləxərə Kanada'ya bir hissiz var. Hani bir müsabiqə var Kanada ilə deyək ayrı bir məmlikət arasında. Arzuz budur ki, Kanada piruz olsun. Niyə bir hisslər yaranır da bu sürə içərisində? Mən də Suediyəm, arzum budur ki, futbol oynayanda Suedin timi ilə bir ayrı yer. Arzum budur ki, Suedi timi qazansın.
Bu yavaş yavaş göstərdi ki, mən yaşadığım bu yerə bir hisslərim doğur. Yəni, yaşadığım bu ölkəyə bir yaxınlıq hiss edirəm. Xub, təbiidir. Azərbaycanında bilədim, mən Tehranla Azərbaycan müsabiqə verir. Arzum budur ki, Azərbaycan qazansın. Mən narahatam budur ki, Tehranın, Təbrizin vərzişqahında yazılıb vərzişqahı yadqar imam. Niyə orada olmasın vərzişqahı? Pişəbəli, Bərzişqa Qulam Yahya danışıyam, Bərzişqa Səttarxan. Niyə gəlir orada ola Bərzişqa Yadigar İmam? O nə münasibəti var bu Yadigar İmamla bizim Bərzişqahın? Can Yahya, vətəndaş olmanın özəllikləri və şərtləri nələrdir? Şərtləri dediyim kimi, bağlılıq, hissi bağlılıq bir. Bir də ki, onun qanunu bağlılıqları var vətəndaşlığın. İnsan bəxşi vətəndaş olursa, tabii ki, məsuliyyət alır. Vətənin ona qarşı məsuliyyəti var, insanın da o vətənə qarşı bir məsuliyyəti var. İki bu məsuliyyətləri qəbul eləmək. Vətənin o insana, insanın da o vətənə qarşı məsuliyyətlərini həm qanunu çərçivədə, həm iqtisadi çərçivədə, həm nə bilim, bütün cizatlarda qəbul eləmək. Məsələn, Azərbaycanda deyək, məsələn, milli bir hükumət qurulub. Azərbaycan milli hükuməti səndən maliyyat istəyir toplasın. Xub, bu mənim məsuliyyətimdədir ki, maliyyatımı verim. Məsuliyyətimdədir ki, oranın fərz edək ki, torpağını hifz edəyəm. Torpağını hifz edəmək tək silahın deyil. Nə bilim, oranı təmiz tutam. Oranın ab-həvasını kirlətməyəm. Nə bilim, oranın mühit içində sədəmə vurmayam, ormanları yandırmayam. Bunların hamısı vətəndaşı borcudur. Bir nəfər tərif edildi bunu. Deyirdi ki, vətəndaşlıq budur ki, vətəndaş vətən yolunda savaşa, öldürməyə və ölməyə hazır ola. Lazım gəlirsə, savaşa gedər. Yoxsa vətəndaş hesab olmaz. Məsələn, tacir hesab olar. Tacir ayrı yerdən gəlir burada, çox da sevir, həm bura yaxşıdır, mənfəətim var. Amma lazım olanda mən buradan çıxıb gedərəm. Siz bunun bu tərifə necə baxırsınız? Mən bu tərifə, bunu mən soluğan görürəm, şuar görürəm və heç də yaxınlaşmıram, hiss də eləmirəm. Amma tabii ki, vətəni qorumaq bir vəzifədir. Amma mən vətən üçün ölürəm və vətənim üçün adam öldürürəm, belə bir şeyi zat deyir yani. Həm vətənimi hiss eləmək üçün əlimdən gələn hər şeyləri. Hətta gərəkirsə insan canını da verir. Amma mən başqasını da öldürürəm, yəni bunun heç mənası yoxdur. Mən, tamam. Məncə. Kimlər vətəndaş hesab olur, kimlər vətəndaş hesab olunmur, tanınır? O ölkədə yaşayan, o bölgədə yaşayan, o məntəqədə yaşayan bütün insanlar, qanun çərçivəsində olan bütün insanlar, o məmliyyətin qanunlarına saygılı olan insanlar əlbəttə demokratik bir biçimdə qanun deyiriləcək. Demokratik biçimdə qanunlar olan və o qanuna tabi olan bütün insanlar vətəndaşdır. Yəni, biri məsələn qanunu sındırsa, hətta demokratik vətəndaş, o vətəndaş hesab olmur. Xeyir, o bəstəcilik vardır, yəni nə bilim, ola bilər, onun biləxərə qanun çərçivəsində qubbəyi qəzayiyyəsi var, qubbəyi icraiyyəsi var, qubbəyi müqənnənəsi var, qubbəyi qəzayiyyə o işlərə baxar. Amma vətəndaş, yaxşı vətəndaş budur ki, siz özünüz puan verirsiniz də bu müşarikət edənlərə. Bir yaxşı vətəndaş budur ki, o məmləkətin qanunların əgər demokratik qanunlar olursa, nəinki qeyri-demokratik, demokratik qanununa heç kəs tabi olmamalıdır. İndi fərz edək ki, İranda 50% cəmiyyət xanımlardır. Baxı, zorakı bir xanımın başını gəlsən kərşəb örtəsən. Zorakı gəlir başının üçün bağlayasən. Xob, bu qanuna tabi olmaq bir yerdə xob, xiyanət də o millətə. Bəzi qızlarımız istəmir. İstəmir başı örtsün. Zeyəsən, bunu neyməyəsən, burasını dövəsən, öldürəsən və ya gözün burasını çor edəsən və ya saçma bərbə, bütün bədənini saçma baran edəsən, canı olsun. Mənim dediğimi eləməlisən. O, bu qanunun geçərliliyi yoxdur ki.
Kanun insanların xoşbəxtliyi üçün, insanların rahat yaşama için ve insanların emniyet için kanun qeydirlər. Nə dövlətin emniyeti? Kimler vətəndaş deyil indi? Ben bir şeyden kanuna tabi olan bütün insanlar vətəndaşdır. Məgən ki onun tərsi ispat olunur. Xainlər vətəndaş olanmırlar. Niye xainlər vətəndaş olanmırlar? Ülkəsinə, ilkəsinə xiyanət edirlər. Fərz edək ki, indi mən onlar ki İrandan sərmayə qaytdım. Məsələn, casuslar ki tutulurlar bir məmləkətdə ki ən yuxarı xiyanət eləyiblər də casusluq yuxarı. Bunların vətəndaşlığı səlb olur mu? Bunların vətəndaşlığı dedim onun çərçivəsini qanun bəlirlər. Biz onu mən bir təşkilat olaraq biz onu sad eləmərik. Onun çərçivəsini qanun bildirir, bəlli olar. Bu qanun bildiği şeyleri onu tənzim eder ki kimin xain olduğu kimin olmadığını veya xain olanından təşxis verilərindən sonra vətəndaşlığı sərb olar ya olmaz belə bir şey bu bizim yani bir siyasi partiyanın ve biyası bir təşkilatın deyil dövlətin mesela Qubbeyi Qəzaiyyə dediğimiz ki müstəqil bir təşkilatdır onun çerçevesinde ölçülər Can Yahya'yı, vətəndaşlıq hakimiyyət tərəfindən verilən və rəsmiləşən bir geçici, amma geçici siyasi hüquqi durumdur, yoxsa əzəli və əbədi bir haqdır? Yəni, nə bilim, biz bir yerdə dünyaya gəlmişik, yaşamışıq, orada bizim əzəli və əbədi bir hüququmuzdur. Zaten təbii hüququmuz budur ki, heç kəs bizi oradan nə eşya ötürə bilər, nə ata bilər, nə tuta bilər. Amma nə yazıq ki, bu tarixdə belə olmuş. Tehrandan gələn əskəri güc, Tehrandan gələn sərbazlar, Tehrandan gələn qoşun darmadağın elədi. Xub, məcburdur yüzlərcə, minlərcə Azərbaycanlı vətənini, eşqini, hər şeyini bıraxıb qaçdı o tərəfə. Bunların bir çoxu da o tərəfdə yaşadılar, öldülər, getdilər, artıq bir daha ülkelerine dönənmədilər. Bu barədə çox yazılar vardır, romanlar yazılır. Siz bu hərəkət şimdi belə bu gözəllikdə açdınız. Bunu işğal tanırsınız ya yox? Nizami işğal tanırsınız ya yox? Bəli, nizami işğal oldu. Çünki nizami işğal buna görə oldu ki, müzakirə olunub, müzakirədə bir təvafığı yetişilir, amma o təvafığı əyə altına aldılar. Bunu nizami işqaldır, çünki tək ora deyil, tək Təbriz deyil, tək Ərdəbil deyil, Sərab deyil. Bunu Zəncandan başladılar. Adamlar dedim, geçen programda dedim ki, tank şeylərə, maşinlərə, büyük maşinlərə, yük maşinlərinizə da üstünə bəzi zatlar qoydular. Məvvətdə qəzayı bir silah gətirdilər, altında silah gətirdilər, paylədilər öz yandaşlarını. Ki onlar da çıxsınlar fədai dəstələrinin fədailəri seyd eləmək üçün. Çıxdılar fədai öldürmək üçün. Yəni nə bilim bir kətdə, bilirsiniz, kətdə komitələr qurulmuşdu. Bu komitələrdə tanınmış fədailərin öldürülməsi üçün. Müsabığı qoymuşdular ki, bir, məsələn, Bəradranın Zulfəqarı vardı Qazvində, şeydə, Zəncanda. Onlar neçə dana fədaini tutublar, öldürüblər. Neçə dana qulaq kəsiblər, burun kəsiblər. Yəni, bunlar cinayətlər. Nədən isə fəqat Zulfəqarilər yazılıb, amma məsələn, Azərbaycanın Qərədağda çoxlu insanları... Mən Zəncanı işarə elədiyim üçün istədim onu deyim. Yox, obrusu xanlar da elədir, bəllidir. Obrusu xanlar da ayrı məntəqələrdə cinayətlər törətdilər ki, ucub cəhə yoxdur. Cinayətlər, bəli. Tamam. Dövlət vətəndaşlığı vətəndaşlardan ala bilərmi? Dövlət əslində vətəndaşlığı vətəndaşlardan alanmaz. Məgən ki, dedim, onun çərçivəsini qanun belirlər. Bəli, umumən bu vətəndaşlıq haqqı alınmamalıdır. Biz də vətəndaşlıq haqqının birindən alınmasına tərəfdar deyirik. Tamam, yəni, mən sözünün arasına girdim, bəyəxları, sizin sözünüz yarımçılıq qaldı.
Buyurdunuz ki, iki yere bölürdü zahirən mən belə düşündüm ki, bir vətəndaşlar doğulma haqqından yaranır ki, o əzəli, əbədidir. İkincisi var mı bunun? Tabii orada gelip yerleşim orada. Yok. Orada yerleşim yok. Orada. Yok, ikinci yani, bölümümüz var mı? Mesela bir de hənahəndələr falanlar deyəcə adımızı, ya ne tür olacaq adı? O... fark etmez, ben bayağı onun daha da rəhlisin dedim. Dedim Afganistan'dan gerçi bizim Azerbaycan'a çok az geldiler. Çünkü onların dilleri bize, elbette Afganistan'da Türkler var. Ve nedense Afganistan'da gelen Faslar çok olurlar. Fas bölgeleri yerleştirilir. Ama gelip Azerbaycan'da yerleşen bir Afganistan'da bizim için eynidir. Hiç farkı yoktu bizim başkalarının. O da bizim için eynidir. Onların eyni da, bizim hakkı. Onların da vətəndaşlıq hakları əzəli, əbədi olur. Bəli, bəli ki, bəli ki var. Həmişəli olmalıdır. Necə ki sizin Kanada'da benim Suud'da hakkım, hukukum əzəli və əbədidir. Yani dönüşür əzəli, əbədiyə. Məyərin ki, burada qanun belirlir. Məyərin ki, bəzi işler görəm ki, bəzi şeyler görəm ki, buranın qanunlarına aykırı gələ, benim verilən hakları benden geri alırlar. Onda əzəli, əbədi olmadı bəndir. Tamam. Dövlət vətəndaşlığı vətəndaşlardan ala bilər mi? Buyurdunuz ki, yox. Qanun belirlər. Dövlət vətəndaşlığı dedim, qanun belirlər. Bəli, dövlət edəməz. Vətəndaş vətəndaşlığı haqqını ata bilər mi? Nə bilim, biz ülkəsini tərk edirlər, deyərək mən istəmirəm. Ola bilər. Sizdən mən istər istəməz vətəndaşlığı tərk edəməmişim. Amma biləxəri gedib ayrı bir ülkənin vətəndaşı olmuşum. Ama bu hislerimiz Azerbaycan'a karşı biz eyni vətənə, eyni hislerimiz devam edir. Ama bazı ben İran'da gördüm veya Azerbaycan'da gördüm ki hiç əlaqələri yok Azerbaycan'ın. Can bir yahya, acaba vətəndaşlıq o haklardandır ki insan hiç şəraiti ata bilməz mi? Vallahi əgər mesela dil belə bir şeydi. Dil insanın hak tabii hakkıdır. Vatandaşlık da tabii hakkıdır. Bunu hiç insan elinden alınmaz. Ama genci dediğim gibi bazı şartlarda, çoğu şartlarda çok ağırlaştırmalı. İnsan özü, yani fərd özü. Ya ben vatandaşlığımı atıram. Bu olabilir mi? Olabilir. Mesela ben insanlığımı atıram. Mesela adam diye ben insanlığımı atıram. Olabilir mi? Bu hakkı özü istese de olar mı? Ya insanlığı atıp da memnun olmak istemir insan. İnsan insandır. O insanlığı atamaz. Ama ne bileyim, ben bu memlekette yaşamak istemirəm. Gedim ayrı yerde yaşamak istəyirəm. O hakkı da ne olacak? Olabilir, ne olmaz? Çifte vətəndaşlığa necə bakırsınız? Bizim, dedim, bunlar hamısı qanunlu məsələlərdir. Bunlar ki, otururlar. O məclisdə görüşülə, bizim məhəlli məclisimizdə görüşülə, məhəlli məclisimiz seçimlə iş başına gələ, millət o Azərbaycanda bir intixabatda seçimdə müşarikət edirlər, qurduqları məclisdə nümayəndələr, onu müsəbbəb edir ki, vətəndaşlığını atırma necə olar, vətəndaşlığa girma necə olar, vətəndaş onu qanunu məsələdir. Onu yəni bizim fərqi ilə məsələsi yoxdur. Bəli, fərqi özü bu haqqda bir mövzeyi yoxmudur ki, çiftə vətəndaşlığı necə baxır? Vallahi dedim də bu qanunu bir məsələdir. Bu məclis məsələsidir. Heç bir siyasi parti çiftə vətəndaşlıq haqqında bir bəyanatı önə sürməz. Heç bir parti. Partinin ayrı məsələsi var. Cavab Yahyayı, məsələn, fikirin ki, mənim partim var, istəyirəm rəy gətirəm. Çıxıram, deyirəm ki, şuar verirəm ki, al, mənim dövlətində iki vətəndaşlığı qəbul eləyəcəm. O bərnamədir. O bərnamə ayrıdır. Yani o da zamanla dəyişir. Biz bunu tərif edirik. Deyir, mən hizb özündə tərif edir ki, mən iki çiftdə vətəndaşlığı qəbul edirəm. Ondan sonra bunu üslüqan edir. Üslüqanla gedir məclisə, qanuna da çevirir. Bəli. Bax, bilirsiniz, deyədi, bir təşkilatın bir əsasnaməsi olar, bir məramnaməsi olar, bir bərnaməsi olar. Bərnamədə bu şeylər öngörülər, bərnamədə yazılar. Amma əsasnamədə belə bir şeylər yazılmaz. Əsasnamədə fəqət o təşkilatın adı,
اون تشکیلاتون هدفداری جام یحیایی مثلا بلسی بیاخ جونه آزربایجان دموکرات فرگسی زور دلوخت دا قالبدی اشغالا معروض قالب وطنده رهبرلری üzvlərini bir çox qətlə am olubdu, bir çoxu qaçıb da ayrı məmləşədə. İstər, istəməz, orada bunlar iki vətəndaşlığın ortasında qalıblar. Yəni, bilir ki, mən Azərbaycanlıyam, vətənim işğal oldu, qaçmağa məcbur qaldım, gəldim indi ya Quzeydiyəm, ya Türkiyədiyəm, ya Suediyəm, ya Kanadada, ya hər yerdə, Rusiyədə. Amma mən indi burada iki vətəndaşlıq qalıram. Yəni, bu istər, istəməz, bu bunun mövzusu, konusudur. Yəni, bu parti deyər ki, tamam, biz özümüz indi iki vətəndaşlıq məsələn. Ya vətəndaşlıq, məsələn, Azərbaycan eşitmişəm ki, təəssüflə eşitmişəm, Azərbaycan vətəndaşlıq vermir. Heç, çox məmləkətdə iki kifdə vətəndaşlıq bu qəbul olunmaz. Heç, Suet də vermir. Suet də biz kifdə vətəndaşlıq vermirdi qabaq. İndi də bəzi şərtlərdə sənə vətəndaşlıq verir. Yəni, belə deyək ki, sən deyəsən, mən fərqli həm türkiyəliyəm, həm İsveçli. Məsələn, türkiyəlilər qabaqca hamısı türk vətəndaşlığından çıxırdılar, İsveç vətəndaşı olurdular, sonra dönürdülər türk vətəndaşlıqlarını geri alırdılar. Belə ki, yəni, bir hani bəzi yollar seçirdilər. Xob, bir çox məmləkətdə çift vətəndaşlıq qəbul olunmaz. Ona görə, bu dedim qanunun məsələdir. Və bizim hətta öz dostlarımızdan 50 il Şurəvinin o şəraitində yaşayıb, hətta Azərbaycan Cumhuriyyətinin o şəraitində yaşayan insanların hələ də oranın vətəndaşı olmayıblar. Özlərin İran pası ilə idarə edirlər. Yəni mənzul o dövlət verməyib, amma bunlar fikirləşməyib, yəni sizin parti fikirləşməyib ki, bu şəraitdə biz iki çifli vətəndaşı necə görməliyik? Buna bir... Bax, dünya değişir, cənab İdayə. Dünya değişir, bu değişiminlə, bu milyonlar insanı o tərəfdən bu tərəfə, bu tərəfdən o tərəfə gedir, istər-istəməz bu qanunlarda təsir qoyur. Çiftə vətəndaşlıq artıq ola bilər ki, bundan sonra bir çox ülkə qəbul edər. Amma bir təxim ülkələr də qəbul eləmir. Ona görə bu qanuni prosesdir. Bizim, yəni, parti belə şeylərə qatılmaz. Cam Yəhyayı, vətəndaşın hangi haqları var? Saya bilər misiniz? Bəli, bütün haqları o ülkədə yaşama, işləma, əmniyyəti o tərəfin təmin olmaq. Vergisini verər, o verdiyi vergidən faydalanır. O məmləkətin bəzi hüquqları var, haqqları var, onlardan faydalanır. İqtisadi imkanatından faydalanır, refah imkanatından faydalanır. Sosial imkanlarından faydalanır. Və mövcud hər şeydən haqqı var faydalansın. Vətəndaşın sadı budur. Yəni, bütün mövcud hər şeydən faydalansın və onların qorunmasının içində çalışsın. Onların, nə bilim, bir vərzişqaha gedəndə o vəsait ki, o vərzişqata qoydu, bunlar da diqqətli ki, kullansın ki, onlara hər hangi bir zərbə dəyməsin. Yəni, nə bilim, onların təbiətinə qarşı bir iş görməsin. Vətəndaşlığın borcu budur, vətənin də borcu. Onlar borcudur. Haqları nədir? Məsələn, nümayəndə olmaq, rəis cümhur olmaq. Buraya qabaqçı sordu, zaten işarələdim. Bütün haqlara, bütün insanlar, orada yaşayan insanlar bütün bu haqlara vətəndaşlıq haqlarına sahibdirlər. Millətvəkil ola bilərlər, nəmayəndə ola bilərlər, qazı ola bilərlər, nə bilib profesor ola bilərlər, gedib nəkkər ola bilərlər, dəqiqə, hər şey haqları var, sahib olsunlar. Vətəndaş və vətəndaşlıq haqları bireysəl ya fərdi haqlardır mı, yoxsa vətəndaşlıq toplumsal və milli haqlardır? Hər ikisidir. Bəzi şeylərdə fərdidir, bəzi şeylərdə də toplumsaldır. Yəni, toplumsal vətəndaşlıq fərzi, toplumsal vətəndaşlıq borcu o vətəni qorumaq üçün bir insan ki, deyəməz o vətəni qorusun. Bütün topluluqdur, yəni bütün orada yaşayan insanlar əl-ələ verir o vətəni qoruya. Amma bir də bireysəl haqqı var, o da məsələn gedib seçkilərdə müşarikət eləmək. Yəni, istədiyi adama rəy vermək.
Hatta milletten isteyip başkalarından isteyip ki onlar el versinler ki o gidip mecliste tasmim girip merkezlerinde otursunlar. Yani bu hem bireysel haktı hem toplumsal haktı. Bu şey değil yani. Tek taraflı değil. Acer bir gün bizle yani Türk Cüneyt Azerbaycanlılarla konşu milletlerden ve toplumlardan biriyle savaş çıktı. Onda o toplumdan olan vətəndaşlarımızın vətəndaşlığına necə baxırsınız? Məsələn, bir gün bizim partilərlə, ya türklərlə savaşımız çıxdı. Ya şumallılarla. Onların da bizim toplumun içində kətlərimizdə, şəhərlərimizdə kürt var, ya şumallı var, ya fars var. O savaş çıxanda bunlarla neyin eməlisiniz? Valla ümid varam ki, belə bir arzumuz da yoxdur. Belə bir şey de heç vaxt gəlməsin qabağa. Amma onlar da eyni mənim haqlarım, nə isə o da mənim haqqım, mənim nə yaşadığı ki mənim haqlarıma sahibdir. Onun neyini cavab o, mən, eyni mənim kimidir. İkinci Dünya Savaşında Kanada'da Japonların hamısını tutdular, apardılar kampa və hətta burada bir yol var, mən oğlumla gedirdim, Kanada'da bir yer çox yerində bilirsin, əslən dağ yoxdur. Yəni, məsələn, mən dünən gecə hətta yuxuda görürdüm ki, Qərə dağın dağlarının həsrətini çəkirdim. Yuxuda. Ciddi deyirəm. Dünən bu yuxu ilə durmuşam bu günləri ki, olan necə ki vətəndə daş o dağ olmuyor, adam gedə dağa. Yox, mən Qərə dağda məsələn, ya Türkiyə, hətta mən gedəndə gedərəm dağa. Hər gün gedərəm dağa. Burada mütəəssifən məsələn dağı yoxdur gedəsiz dağa. Amma balaca-balaca təpələr var. Məsələn 20 metr, 30 metr, o birisi yerdən uzaqdır məsələn. Bunları, bu Japonları aparıblar kəmpə və sonra da onları hər gün bir az yemağına gətirirmişlər. O yolları bel kürüyünə qazdırıblar onları. Bunların necə, belə bir şeyi necə düşünürsünüz? Yok böyle bir şey ümit var demiş. Olmaz zaten zaman değişip de şimdi 2024 1300 1940 idi. 41 idi, 42 idi, 43 idi. Şimdi 2024 zaman çok değişip ve zannedemem ki sen bile bir şey muzuiyet ola bu günler. Kaldı ki ya tutan ki basın ki Cenab-ı Dayı savaşlar bundan sonra artık adamlar da teknolojiyle olacak. Artık pehpatlar ortaya çıkıyor. Ne bileyim bazı silahlar ortaya çıkıp ki o zaten bir de iktisadi silahlar var. Bir de teknolojinin değiştiğini görürüm. Artık ben ümit varam ki hiç vakit benimle bir Kürt'ün davası olmasın. Benimle ne bileyim bir Ermeni'nin de davası olmasın. Artık zaman değişip her şey değişip ben fikirlemem artık ne bileyim hatta Kanada'da da eğer bir muharebe olsa o iş tekrarlanacak. Öyle bir şeye inanmıyorum artık. Tamam. Geçiyorum Canlı Yahya, geçiyorum hak sözüne. İndi vətəndaşlığı danışdıq. Orada vətəndaşlık bir haktır. İndi bu haktan bir hak meselesi ayrılıq. Biraz düşüncəsəldir. Yani orada çok fiziki bir meseleni tartışırdık. Burada çox beyinsel tartışacağız. Hak kavramından düşünceniz, təşkilatın düşüncesi nedir? Hak nedir? Hak yani insan mensur, insan o yok, hakkı. Hak, o şey ki Arapça deyilir hak. Bu hak sözü ki hak deyilir biz Türkçe. Bu beyinsel olarak ne düşünülür ki kelimeler? Bak, Cenab-ı Dayı. Toplum içerisinde yaşayan insan bazı imtiyazlar verer, bazı imtiyazlar alar. Bu aldığı imtiyazlarla verdiği imtiyazlar arasında bir hak doğar. Yani bu imtiyaz farz ediyor ki benim hakkım vardı ki farz ediyor intihabatta şirket edeyim. Bu benim bir hakkı benim için. Benim hakkım vardı ki öz sermiştimi özüm tayin edeyim. Benim hakkım vardı ki istediğim yerde gidem, istediğim dili danışam ve istediğim yerde istediğim ticareti eliyem. Bunlar benim hakkımdır, hukukumdur. Ama olabilir ki bazı şartlarda benim bu hakkı hukukum kısıtlanır. Benim bu hakkı hukukum bize azalar. Veya bazı kurallar çerçevesinde benim hakkı hukukum daralar. Ona göre benim topluma karşı bir hakkı hukukum var. Toplumunda benden
haqq hüququ var. Yəni haqq belə doğar. Yəni bir iki insanın rabitəsindən haqq doğar. Yəni insanın topluma qarşı və toplumun da insana qarşı belə bir haqqı ortaya çıxar. Və bu sosiolojik bir şeydir. Yəni bu üstündə tam çox durulacaq. Məsələn bu haqqı danışanda insan arasında olur. Heyvanlar arasında, təbiət arasında bu haqq nədir olur? Nə yazıq ki, nə yazıq da, nə sevindirici ki, artıq insanlar insan heyvanlar arasında da heyvanlar içində bir haqq məsələsi var indi. Artıq bütün dünya qanunlarında heyvanları qoruma haqqı. Artıq heyvanların haqqı var. Siz hətta heyvanlar şikəngə verilməsiniz. Nə bilim, qədim itlərin öldürülməsi. İndi böyük təşkilatlar vardı ki, onun qabağını alırlar. Yəni, heyvanlara şikəngə verilməsiniz. Qədim bu idi, şəxov verirdilər. Amma indi heyvanların yəni, haqqı var. Siz tərif buyuranda buyurdunuz ki, qavramı açıqlayındır. Buyurdunuz ki, imtiyazlar için veririk, alırıq. Buradan bir haqq doğur, haqq oradan doğur. Bəli. Amma qavram özü nədir? Yəni bu qavramın haqq özü nədir yəni? İndi bu imtiyazların alveri çıxır ortaya, amma bir dənə sonuçdur əslində bu siz dediniz. Yəni sonuç görürsünüz, yoxsa əslində çox çətin bir şey deyil yəni. Yəni antisintez görürsünüz haqqı, yoxsa haqq özü bir müstəqil bir qavramdır? Bu müstəqil bir vacədir, bu kavramdır, yəni haqq. Yəni, fərz edək ki, mənim haqqı, yaşam haqqım var mənim. Mənim yaşam haqqımı heç kəs mənim əlimdən almamalıdır. Amma nə yazıq ki, bəzi diktaturluq rejimlərində min dana şeylərlə mənim haqqım, mənim bu haqqım, heç təbii haqqımdır, mənim əlimdən alırlar. İranda bir il içərisində, nə bilim, minə yaxın insan edam olunur. Bir insanı edəm eləmək onun haqqına təcavüzdür. O qanun adında deyirlər onu. Deyirlər bizim qanunlarımız belədir. Cəza qanunumuz deyir ki, filan şərtlərdə, filan şərtlərdə onun canını alacaqsın deyirlər. Xoq, bu aykırıdır, yəni o insan təbiətinə aykırıdır. Mənim dilimi məhdud, mənim haqqım öz dilimdə danışmaqdır. Əgər mənim, elə bu da bir məsələdir, fərz edək ki, İranda qoymayın, mən öz dilimdə amuziş görəm, öz dilimdə təhsil edəyəm. Bu mənim təbii haqqımdır. Bu mənim haqqımdır yəni, bu haqq buradan doğur, doğur zaten. Bu haqqıma yer mani olsalar, mənim haqqıma təcavüz edirlər. Mən bu haqqımı qorumaq üçün mücadilə mübarizə edəməliyəm. Gözəl. Haqqın mənşəyi, kökü nədir? Yəni, haqqı nə mənələr yaradır? Bu, mən o zaman ki, insanlar ictimada yaşamağa başladılar. Yəni, toplu halda yaşamağa başladılar. Haqq oradan yavaş-yavaş ortaya çıxır. Hətta haqqı qorumaq üçün də insan oğlu içinə gəlir, özü bir takım müəssisələri icad edir, nəhatları icad edir ki, insanların haqqı qorunsun. Fərz edir, bütün bu dadıqalar bir dəxilə qərardadıdır da, insanlar rahat yaşamaq üçün bir haqq kavramı ortaya çıxmış. Bu haqqı qorumaq üçün hətta nə bilim, polis təşkilatı ortaya çıxır, dadıqalar ortaya çıxır, dövlət ortaya çıxır. Təhsil məsələsində fərz edək ki, amuz pərvəriş məsələsi ortaya çıxır. Yəni, bunlar bir umumi bir zatlardır. Yəni, bu haqq o ləhzədən doğur ki, yəni, belə camiədə insan yaşayır. Yəni, insan tək yaşasa, bunların heç biri mətrəh olmaz. Bəli, bir topluluq içərisində yaşadığında, sən istər-istəməz bəzi haqqlara sahib olsan, bəzi haqqları da məsələn əldən verirsən. Məsələn, bütün dövlətlərin haqqı vardır ki, əmniyyəti qorumaq üçün silah daşısınlar. Amma bir çox dövlətdə insanların haqqı yoxdur silah daşısın. Silah müxtəsdir dövlətə. Niyə müxtəsdir? İnsanlar özü bu haqqı verib dövlətə. Ki, sən mənim əmniyyəti qorumaq üçün, mənim əmniyyətimi qorumaq üçün sən silah daşı. Mənim əmniyyətimi qorumaq üçün sən hani polis təşkilatı yarat. Amma bunu insan öz haqqından vazgeçib bir dövlətə mühabbəl edib. Haqdır. Can dostum, yenə burada buyurdunuz ki,
toplum yaşamanın içtimai toplu olmanın kökü, hukukun kökü içtimai yaşamaktır. İndi mesela heyvanlar içtimai yaşamırlar, yaşırlar üzüleceğim. Ama mesela biz bilmiyoruz onların içinde ne hakkı var yoktu. Elbette biliyoruz ki rebabet bir çok sistematik rebabetleri var özlerin arasında. Karışkalar olsun, arılar olsun, o birisi heyvanlar olsun. Bunu biliyoruz. Ama insan bunu tefsir edir hukuka. İnsanla heyvanın arasında çünkü bu hukukun menşei nedir? Yani insanın istimasına ne rabbi? İkisinin de canı olduğu için ikisinin de mesela hisleri ol, birbirine olan hisleri nedir? Ama biz canımız ve hislerimiz var. Biz tabii ki bunu hissediyoruz. Belki bilmiyorum hayvanlar da hissedirler ama görünen o ki heyvanlar da mesela dünen ben bir tane klipe bakırdım. Kızarmış eti koydu bir tane itin kabağına. Gitti bir neçe dakikadan sonra geldi. İstedi nişan versin ki kızardılmış et it de beter aç ama itin sahibi gelene kadar it o ete bile baktı durdu. Yani hiç o ete şey demedi. Yani yemedi et. Tabii ki bile koydu kabağını gitti. Yani ne bileyim o özünde o heyvan da o zadı hissediyor ki bu hala bir geri gözleyen mesela. Bunlar şart edilir. Ben bunu gördüm. Bunları şart edilir. Boyunlarına bir dəstgah bağlılar. O yaxınlaşanda vururlar da o bilir ki mən gəlincə bu mənə səncə verəcəklar. Ona görə eləmir. O məsələ o cür deyilir. Bəli. O mesela ben onları gördüm. Ben onu bu Kanada'da gördüm ki o cürsü edildiler. Yani o cürsü öğrenildiler bunlar. Herhalde bilirik ki üzülsem hak kavramın kim tarif edildi? Ne oldu? Hak kavramın bu hakkı kim tarif edildi? Mesela bazen deyirler Allah tarif edilir, bazen deyirler din tarif edilir, bazen deyirler peygamber tarif edilir, profesörler tarif edilirler, sosyologlar tarif edilirler, siyasetmedarlar, hukukçular kim tarif edilir bu hakkı? Bunu cami özü, norm, caminin normları var, onlar tarif edirlər. Yani bilmediği sürece o Allah'a mukul edirlər. Böyle bir vakti ki özü bunu düşünce, özü ağlı çattı ki Allah Allah'ın elinden onu alır, özü idare edir. İnsan o zamana kadar ki bilmir bazı şeyleri muhabbet edir Allah'a. Ama vakti o vakti ki artık aklı yetişir, başa düşür, özü halledebilir. Allah'ın elinden alır, özü halledemeye başlayır. Yani ondan sonra artık yani bellidir ki insan özü halledir bunu. Yani norma tebdil olur. Farz ediyor ki sizinle ben, ne siz Kanada'da ne ben Suud'da. Hakkım vardı ki lüt cezim. Ama lüt cezmirem. Niye cezmirem? Çünkü içtimai normlar ona cezze vermiş. İşte benim hakkım vardı ki lüt cezim. Ama lüt cezmirem. Siz de Kanada'da. Ebele soğuk olan o ayrı. Soğuk mesela soğuk. Soğuk da bu hakkı. Burada Kanada'da yoktu. Aydı şu burada. Yok her yerde hakkı var. Her yerde hakkı var ki insan olduğu için mi cezsin? Ama camide de bazı normlar var. O normlarını gerek rahat ediyorsan. Ki camiden dişlenmeyesen, atılmayasın işe. Caminin içerisinde yaşamak için caminin içerisinde bazı mukadderatı göze almalısın, bazı mukadderatı hissedemelisin, bazı mukadderata saygı duymalısın. Şimdi Cenab-ı Hüzün nezarete toplum özü normu düzeldi, normlar tarif edilir. İttifakın hukukçiler de o normlardan hareket edip kanun düzeldirler. Hatta kanun elbette hukukçular değil de meclis de tasvip edilir. Meclis de o milletin isteği istikametinde kanun tasvip edilir. Doğru. O şeyde kuvve-i kazaiye de o kanunun kanuna karşı gelenlerin inir cezalandırır. Doğru. Can Yahya'yı bilir ki hakta ve haklı olmakta bireyler ve toplumlar arasında derin ihtilaf var. Yani herkesin özün, her toplum, her birey özün haklı bilir. O karşı taraftakin haksız bilir. Bu hak olmanın neye bağlıdır?
Bu yani ne kadar kültür düzeyi yükselirse ülkelerde, insanlar arasında, bakırsan ki kanuna saygınlık daha çoktur. Kanuna saygı çoktur. Mesela çok size bir çok bir misal vereyim, çok rahat bir misal vereyim. Suud'de hani bu uğur abiri piyade yerlerde o yayaların geçidini. Orası kademimiz yetişen hemen bütün maşinler durar. Siz de diyebilirsiniz oradan rahat geçeceğiz. Türkiye'de durmaz. Durmuş. Mesele de sen burada Türkiye'de bir mesele de. Sen uğur abiri piyade de kaç yaşlı olup gelirsen oraya işçiz durmuş. Gelirsen gözleyersen tak maşın kalbet ola. Uğur abiri piyadeden ki kat kat de oradan geçebilirsin. Bu mesele de yani bunu yani norm için dönüşür o norma. Yani o memleketlerde ki kültür düzeyi yüksekti. O memleketlerde fark ediyor ki yine bir ayrı misal vereyim. Çok böyle rahat. Benim uşaklar burada dünyaya geldiler. Burada yaşıyorlar. Benim oğlanlar mümkün değil mesela. Biraz meşrup alıp maşrubun dalında otursunlar. Mümkün değil. Gayrimümkün değil. Hiç bu işi hiç vakit görmezdi. Ama bazı yerler vardı taraf yarım bot ele açır yine oturur maşrumdan. Hem özünü ölüme verir hem diğerlerini tehdit edir. Kopu görsen ki bu kültür yükseldiği sürece kanunlara saygı. Çünkü bilir ki bu kanun insanların rahatlığı için tenzim olup. Can Bey. Olur daha saygı çok alır. Can Bey. El o Suud'da iki nefer mahkemeye gelir. Biri oğurluk edip mesela. Biri de o malı oğurlandı. Oğru da özünü haklı bilir ki oğurluk edipdi. O da özünü haklı bilir ki malın elden veripdi. Mahkeme kanun esasında bunları muhakeme edir. Kanun esasında muhakeme edir, hüküm verir. Ama bu için ben özümü haklı bilirim, o da özünü haklı bilir. Orada fark edemez. Yani mesela adam oğru özün haqlı bilməsə niyə gedir oğurluq edir? Özünə bir məsələn mən Torontoda bir nəfər tanıyıram İranlı. Bu oğru deyil əslində. Çox şərif bir insandır. Çox şərif insandır. Şikəncə çəkmiş, zəhmət çəkmiş İranda. Çox, çox zəcir görmüş. Amma bu bir məclislik tutub deyil. Bu hangi tükana getsə oradan oğurluq eləməsə çıxmaz eşiyə. Bu mənisçilik de onu şeyden onu umuma yok, özü de diyen ki, bunlar, yok özü de diyen ki kabul edemir mənisli ben deyirəm mənisli o deyir ki bunlar bizim memleketimizi çalıplar çapıplar getirirler bu rifah bizim memleketimize bu benim hakkimdir buradan götürən pul vermeye elə təfsir edilir ve dürüst təfsir edilmir kanunu bildim indi istedim bunu arz edeyim ki oğru belə baxır evet. Oğlu deyir ki, bu mənim özünün bir o haqqı bilir ki, sizin evinizə girir daha. Haqqı bilməsə girməz ki. Umumi bir şey deyil o. Umumi tamam. Bir məsələ deyil. Ama vardır. Olabilər ki. Ama vardır. İndi burada, istəyirəm mənim sualım budur. Hər bir birey və hər bir toplum özün haqlı bilir. Məsələn, Amerika özün haqlı bilir, Əraqlılar vursun. Ama Əraqlılar bunu vuranda terörist hesab edir. Haqlı bilmir onları. Araklılar da haklı bilirler. Amerikanı vursunlar. Bunlar da onu vuranda onlar cilayı edirler. Gene de şey bu şey için dedim, bu misalları vurdum buna göre şey. Burada hak nedir? Ne tür mena olur? Bir bile zihinlerde fergilidir. Toplum zihninde, birey zihninde. O siz o kabakçı misalınıza ben Maxim Gorki'nin bir uğurluk meselesinde bir teorisi var. 1936'da beyan edeyim. Bir uğurlar üç çeşittiler. A buyurdu. Geçen cennetin elbirinde buyurdu. Ona göre yani uğurlar farklıdır. Uğurlar bir adam var ki kardı için uğurlu edir. Bunu dadgahta mahkemede de muhafifiye şamil olurlar. Yani biri gidip kürey uğurlar da sen onu kalkıp da biri gidip kızıl uğurlarından neyini görenmezsen. Biri gidip kitap uğurlar. Biri de gelir mesela ne bileyim ziyneti bir şey olur. O eyni değiller. Yani burada da o dadgahta mahkemede zıtta o hukukçu kanun bozar. Kanunu icra edilen mesela mücriye kanun onu dikkatine şeyler. Dikkate alar.
که هانس شامل مخفف اولر هانس شامل اشد دیگر من بحثیم بوده burada soruştum ki bu her taraf özün haklı bilir. Ne mene bunları? O kavram ne mene dedi ki bunları herkesin özün haklı bilir ama herkes de haklı olabilen olmasın. Hayır, uğurluluk zaten haklı olmaz ya da senin emeğini, senin zahmetini gidip mesela zahmet çekirsen musibetle, işle, zorluğla evve bir vesaire almışsan gələ bir nəfər rahatlığına bunu götürə, bu haqlılıq izadı yoxdur. Yəni bu haqlı olmaz. İndi cənabız haqlısın, onu haqsızdır. Bu haqlı olmaz nəyə bağlıdır? Yəni istəyirəm onu tapalım. Buna bağlı siz onu əldə eləmək üçün, o vəsiləni əldə eləmək üçün, o malı əldə eləmək üçün zəhmət çəkmişsiniz, əmək vermişsiniz. Əməyiniz yox olur, gözünüz görə-görə əməyiniz yox olur. Və bu əməyizin yox edilən adama qarşı xoq siz də haqqızı qoruyasınız. Hmm. Ona görə təbii. Gözəl bir məna çıxdı ortaya. Yəni, əmək haqq yaradır. Bəli, bəli. Bəli, bəli. Əmək haqq yaradır. Yəni, mən buradan indi ciddi o Amerikanın mən cüşqarlığı işlirdim biz zaman, ayda işlirdim. Bu cüş maşının oğrular düzəldiblər. İstədilər Amerikanın bankını kəsələr, mərkəzi bankı. Bir yol, heç bir imkan yox idi. Sandıqlar çox qalindir, nə bilir, bir metrdir, yarım metrdir eni. Bombulan zadından da partlamır. Bunlar fikirləşiblər, bu qazı düzəldiblər ki, qazından kəsələr dəmiri. Bəndir. Gediblər, o bankı soyublar, aparıblar, sonra tutulublar əlbəttə. Bir neçə 10 il sonra, 11 il sonra bu cüş tutulublar. Biri bunlardan xilaf edibdir, o xilafda tutulublar. Bir yol. Amma özlərinə o əmək qaz dəstqanı düzəltmə onların əməkləridir. Bəli. Ondan belə bir faydaya götürmək düşünürlər. Hadisələr bəzi şeylər təsadüfidir. Bəzi ixtiralar da təsadüfidir. Təsadüf özü ixtiraya səbəb edir. Bir niyaz, bir ehtiyac, bir də təsadüf. Görsün, çox şey dərə zəminə sallar. Bir təsadüf, bir de ehtiyac. Cavab yaxşı. Mən zindanda olarkən bir dana bir teoriyin üstündə işlədim. Zindandıların bir çoxu toplumun o üç dərsədi var ha deyirlər yüzdə üçü çox huşludular. Bəli. O yüzdə üçdü zindandaşlar. Bəli. İçində bir səhiy adam görə bilməzsiniz ki, ağlı işləmir. Hətta məsələn, bunların oğruları da çox ağıllıdır, iqtilasçıları da çox ağıllıdır. Yəni, yol tapıblar, o toplumda bir şeyə yol tapıblar. Dəyirə. Bunlardan biri var idi, zindana çox düşürdü. Ötürürdülər, gedirdi, məsələn, bir aydan sonra gəlirdi. Mən bundan soruşdum, cavan idi, 24-25 yaşı vardı. Soruşdum, neyse dəfə, 17-18 dəfə də tutulmuşam. Yazmışam xatirələrimdə, adım, adresin, hər şeyi var bunların xatirələrimdə. Soruşdum, dedi ki, məndə bir mərəzçilik var. Mən maşınları gördüm. Orada özümünlə Amerikadakı axirin rekordu şeylərəm, tutaram. O maşını neçə saniyədə mən bunu yetirəcəm və yox. Deyir ki, mən onun üstə bu maşınları şeylərəm, açaram. Açaram da aparıram da, yəni mən belə bir mərəzim vardı. Bak, o deyir ki, mən indi öz rekord ordumu sındırmışam, amma Amerikalıların məsələn, axirin oğru vardı, onlar axtarı bilirdi ha, yəni axtarı bilirdi ki, axirin oğru hangi sürətlə maşına açıbdı, ya divara çıxıbdı, ya qapına açıbdı, o rekordu mən gərək sındıram deyə bir özünə herifə düzəltmişdi. O zehrini, hüşünü, başını o yolda işlədir. Hətta bir nəfər var idi, can döşdür, bunlar tarixdə qalsın, yazılmayacaq kitabda, amma qalsın. Can düşdü, bir nəfər bir dənə oğlan var idi, o qət fəqiri idi ki, əvvələn bunun bir əyağı o birisindən 10 sant qısa idi. Bir əyağı o birisi santına, yəni dik duranda bir belə, məsələn, əyağı özdə bir fələş kimi idi. Bu əyağ fələş kimi idi, düz məsələn belə saxlayan bilirdi, beləsi burada asılı qalırdı. Yəni bu əyağ öz kontrolunda deyildi, həm də qısa idi. Amma
Özü de bu. Pulu yok idi. Özüne bir yaxtı təli alsın ya qol altına koyalım da bir qolu sınanlar yersin. Böyle. Bir tane yumru ağacı götürmüştü. Onunla çıxıb. Bu adam oğru idi. Divarı çıxırdı. Değil de bu düz divarı çıxırdı. Belli. Belli. Yani ona göre istedim ki hak pes bu emeğin şeyiydi. Yani o özne Belli. şey kazanır. Deyir ki benim hakkım değil. Yani personal. Şahsi bir Haktı. duygudur. Şu biraz Şahsi bir dedi. inancıdır. Belli. Tamam. Güzel, güzel. Ben görün sizin söhbətiniz beni haralara apardı. Çok teşekkür ederim. Cenab-ı Dayı, bizim bernamemizin siz yok burada şu benim saat 7'de bir bernamem var. Saat ne kadar kalır? Siz mesela ben fikirime yerinde kurtarabilirsiniz. Ben hazırım bu bernameleriyle biz bəqiyə suallarımızı elə yine bername uslubunda kabağa yaparak eğer gelen hafta Ümranı dostumuz Emir Umranı da Emir Emir gelecek. Merdan. Merdane. Emir Merdan. Emir Merdane. Eğer Emir Merdane müşariket edilsin çok hoş. Eğer müşariket edilmezse ben hazırım ki gelen hafta bunun idamesi olsun Tamam. bütün bu suallarıyla. Çünkü Tamam. burada Əgər siz bazı tartışmalar getməyə olur. məcbursunuz, Cənab Yahya. Əgər getməyə məcbursunuz, haqq sözün yadınızda saxlayın. Başlığımız elə haqqdır. Oradan Ben. 2-3 suala cevap verdik. Dördüncündən qalır əslində. Boş işte. Yol. Əgər oldu ki, o cür olar. Olmadı. Əgər mən başım işe getdim falan. Onda siz elə özünüz lütfen evde bunları bir cevap Boş. verersiniz. Gönderersiniz mənə. Mən onları əgər sual lazım olsa soruşaram. Biraz da tənbələm bilirsiniz. Belki Yok soruşmadım tabii. ama. Yok yok. Buradan Yok bir aslında kitap çıkar inşallah. ümidvarım. Hem siz işe gidersiniz hem işten sonra fırsattan acelele muazzat yoktu. Bu çok böyle dikkatli bir işti. Doğru. Bunu çok böyle dikkatli kaba aparmalıyız. Ve çok farklanmaz. Şimdi mesela bu 5 ay içinde olmaz. Onlar 6 ay içinde olur. Ne olacak ki? Ama dikkatlice çünkü bu tartışmalardan bazı şeyler de doğur. Doğru. Bazı bilgiler doğur. Bunlar da münasip bir zaman. Doğru. Teşekkür ederim Can Yahya'ya. Ben teşekkür 6. ederim. huzuru doldu. Teşekkür. Faydalandık. Milli erdemli aldız bu cümleri de. Erz edeyim ki ben burada bunu da yazdım. Her gün yazır ama bunlar Çok teşekkür ederim. denklem Sağ bende olun. olsun. Hatta bazı dostlara gel mesela bir nümre azalıplar mesela %50 alıplar. Onu yazıram delili nedir? Belli. Yani dəqiq belli olur ki filan kəsin adını seçibdir ya filan təşkilatın adını seçibdir. Ona göre. Siz 6 gün huzurunuz oldu. Mən Sağ olun. ciddi sizlə sizin sorulara verdiğiniz cevapları soru altına apardım. Düşüncelerinizle çalıştık birbirimizle. Edepli. Mən sizə ədəpli olmasam da siz çok Sağ olun, ədəpli, sağ olun. mərifətli, əlçanlı sorulara Yok. cevap verdiniz, Çok. dözdünüz. Teşekkür ederim. Var olun, Ben de sağ çok olun. teşekkür ederim. Umarım Sağ ki olun. sizin zahmetlerinizle bu kitaplar çıksınlar. Boş. Her partiye bir kitap çıksın ve bu bizim milli hareketimizde, memleketimizde, Ben. insanlarımızın arasında düşüncenin yükselmesine Ben. sebep olsun. Ben. Ben. Öyle Var olur. olun, çok sağ olun. Siz de. Acaba bir izafi Tamam. sözünüz var. Buyurun yoksa sizi ben Teşekkür ederim. Ben anladım. umuyorum ki biz işte bunu biz yazılı olarak değil de bile bu şekilde kabağa yaparak indi mümkün bir hafta fasla düşer. Bir haftadan sonra benim idamesi olur. Ay Umran'ı gelenden sonra Merdani, Ay Merdani'den sonra yine bu sefer yapıp kabağa yaparak. Fırsat Eləyə olduğu bilməsək müddetçe. da şimdi mən yine yazılı olarak ve Kafet sesli bir olarak akşam. cenab-ı alırım. Baş. Kafet için siz bir akşam önceden bana bildirsiniz ki ben sabah sizinle bir müsahibiyle var mı? Ben sizinle. Teşekkür Sağ olun. ederim. Geceniz hayırlı kalsın. İşiniz Siz uğurlu de. olsun. Var olun, Sağ sağ olun. olun. Siz Teşekkür təşrif yapabilirsiniz. Bəli, ederim. bağlayıp gidebilirsiniz. Siz bağlayın gidin. Allah'a Teşekkür. tanışın. Aziz ve hürmetli dostlar, çok sağ olun, var olun. Burada Azerbaycan Demokrat Fülgesiyle olan danışığımız qutuldu bence 6 gün oldu. Yani biz burada hududen diyor ki 18 saat ya 16 saatten biraz çok danışık apardık bu günlerde ve
bu partinin bəzi düşüncələri ilə tanış olduq. Umarım ki, imkanımız olsun, gələ də bu danışıqlar davam tapsın və tamam suallara cavab alaq. Amma vaqiyyət budur ki, gündə bir saatda danışsaq, bu mümkündür ki, 60-70 saat çəksin. Onun üçün də məndə də belə bir vaxt olmayacaqdı. Eyni halda görək, yəni çalışıq. Buracan, əziz və hörmətli dostlar, Azərbaycan təşkilatından 6 parti şirkət edibdir, cavab veribdir. 1, 2, 3, 4 parti cavab verməyibdir. Yəni, istəməyiblər cavab versinlər. 4 parti cavab verməyibdir. 6 parti cavab veribdir. 7-ci partidə sabah yox bir gündən, yəni cümə günündən başlayacaqlar. Əmir bəy Mərdani cənabları Azərbaycan Öğrenci Hərəkatı Azov tərəfindən, yəni Azov başqanı olaraq təşrif gətirəcəklər. Onlarla da zamanımız dəyişəcəkdir. Onlar da iş üstə gedirlər, gəlirlər filan. Zamanı biraz tez, biraz gecə salacaq. Yəni bunu danışmışıq neçə günün içində. Bəzi günlər elə bu zamanlar başlayacaq, bəzi günlər gecə bir vaxt başlayacaq. 2 saat, 2 saat yarım, 3 saat bu cür vaxt qoya biləcəklər. Çox vaxt qoya bilməyəcəklər, çünki işə gedirlər, o işlə. Bilirsiniz, bizlər hamımız çətin bir vəziyyətdə yaşayırıq. İnsanların bu məsələn, gördünüz, Cam Yahyayını biz zamanları ilə məcburuq. Yəni, Cam Yahyayı da maşın deyil, biz də maşın deyilik. Məcburuq ki, elə əl-ələ verək və zamanı o cür yaxıq. Cam Mərdani ilə də mən yazacağım saatın dostlara, yəni agəhi kimi qoyacağım, elan kimi qoyacağım. Instagramda dostlar görsünlər ki, hansı saat biz başlayacaq, onu görsünlər və hansı gün, hansı saat. Onları hər gün yazacağım ya da deyəcəm. Onun üzü ilə qabağa aparaq. Hər halda buradan, əziz və hörmətli dostlar, bilirsiniz, bir daha deyim ki, biz həm müsbət nömrə vermişik qonaqlarımıza, həm mənfi nömrə vermişik qonaqlarımıza. Salih bəy İldırım cənabları Güney Azərbaycan İstiqlal Partisi tərəfindən 11 gün olubdu. 11-də, hər 11-də milli Ərdəmli alıbdı və birində Günas TV-nin adını çəkdiq üçün Ərdəmli alıbdı. Günas TV-də xəbər vermişik, cavab haqlarından istifadə eləməyiblər. Əjdər bəy Təqizadə, Güney Azərbaycan Demokrat Türk Birliyi Təşkilatı Başqanı olaraq demişdilər, gələcəklər, gəlməyiblər. Hər gün 10 mənfi, 60 mənfi alıblar. Amma yenə də istəyimiz budur ki, təşrif gətirsinlər ya da sorulara kətbi olaraq belə cavab versinlər və bu kültürün doğulmasına, yaranmasına cavab versinlər. Umarım ki, bu videonun əvvəlində bir 15 dəqiqə, 20 dəqiqə bu haqda danışmışam, onu eşitsinlər və ona doğru gəlsinlər. Yunus Bəy Şamili cənabları Azərbaycan Demokrat Partisi tərəfindən müşavir olaraq 6 gün təşrif gətiribdi. 6-nın 5-ində milli Ərdəmli, 1-ində ən Ərdəmli. Niyə? Çünki Döktür Səhriqani cənablarının adını çəkibdi. Döktür Səhriqani də dəvət elədik, gəlib cavab verməyibdi. Yəni cavab haqlarından istifadə eləməyibdi. Salih Bəy Kamirani cənabları Azərbaycan Mərkəz Partisi lideri olaraq təşrif gətiriblər. Bizim də proqramı bir uzun zaman yayıblar. Belə nəzərə gəlir ki, bu son zamanlarda dayandırıblar. Umaram ki, bu da hər nə deyilsə illəti geçsin və proqramlar yayılsın. Eldar bəy, sualların umaram ki, qalanlarına da cavab versinlər. Salih bəy İldırım cənabları. Mən Salih bəy Kamranda çox İslamda o sədrin genişliyi, yəni sinəsi, düşüncəsinin genişliyini gördüm. Bu proqramı bir adca, məsələn, 2 dəqiqə açıqlayan kimi dedik ki, çox önəmli bir addımdır və bu televiziyondan da yayaq. Yəni, bu qədər mən umaram ki, soruları elə o önəmliqda soruları cavab versinlər, göndərsinlər və biz bunu kitab eləməyə çalışıq. Eldar bəy Qaradağlı cənabları Güney Azərbaycan Milli Qurtuluş Partisi lideri olaraq hər 6 gün gəlibdə, hər 6-sını da milli ərdəmli alıbdı. Ondan sonra da cavabları verir. Bu günlər fikirəm 8-ci cavabları dünən göndərmişdi. Onlar da yavaş-yavaş edit olacaqdı və videoya çevriləcəkdi, üçün səsdir və yayılacaqdı. Sadıq İsabəyli cənabları Güney Azərbaycan Milli Azadlıq Cəbhəsi tərəfindən təşrif gətirdilər, 6 günün 5 günü gəldilər, hər 5 günü də milli ərdəmli aldılar, söz veriblər ki,
vaxt tapsın, cevap tapsın. Ama umarım ki, vaxt tapsınlar. Çünkü bir ay hududdan geçir ve bir aydan biraz az geçir ve cevap almamışam onlardan. Umarım ki, hiç olmasa haftada iki danasını düzeldiler, verirler. Bunları da dostlarının danışmalıyıq. Haşim Bey bilgini davet elədik. Her neden dolayı yola gelə bilmədik. Ama umarım ki, sorulara cevap versinler ve düşünceleri yazılı olarak göndersinler. Biz orada kitap eləməyə çalışıq. Mahmud Bey bilgin cənabları da umarım ki, şirket eləmədilər. Mənfi nömrə aldılar her gün 10. Umarım ki, onlar da yenə ne deyirlər, o sorular şirkətli yazılı göndermişim xidmətlərinə, onlara yazılı cevap versinler. En azından bunu eləyə bilərlər. Dökür Məhməd Hüseyin Yahyayı cənabları Azərbaycan Demokrat Firqə tərəfindən olaraq rəsmi olaraq burada huzurları tapdı. Geçen 6 gündə 6-sında da şirkət elədilər və Milli Erdemli en üstün nişanı aldılar 6-sında da. Sabah yox, sabah cümə akşamıdır. Cümə günündən Əmir Bey Mərdani ilə sözə başlayacaq. Əmir Bey Mərdani Azərbaycan Öğrenci Hərəkatı Azov'un başkanıdır və biraz ucu, biraz öcür zamanı da biraz değişiklik olacaq, amma umarım inşallah ömrümüz olsun və o da oradan onu da aparaqlı bağlı. Çok sağ olun, teşekkür ederim aziz ve hürmetli dostlar. Her zaman saygılarımız, hürmetimiz vardı. Sizi saygılı, hürmetli, hemşire, ne diyorlar, karşılıyoruz bu videonu. Her zaman görsez, çok sağ olun, var olun ve size can sağlığı arzulam. Vaktiniz, gününüz, tarihiniz, milletiniz, özünüz şanslı ve müvaffak ve başarılı olasınız. Can sağlığı özünüzün, milletimizin olsun. Geceniz hayırlı.